Mesih Doğul İstərən filmindəki Gəray bəyin niyə mənfi obrazdır? Sovet ideologiyası tarixi qəhrəmanlarımızı bizə niyə yanlış təqdim edildi? Bəs müstəqillik illərində çəkilən filmlərdə necə? Qəhrəmanlarımızı tanıda bilmişikmi? Yaxın oturun, sabah saxlamadan bütün bu sualları birgə cavab axtaraq bugünün qəhrəmanlarına birgə nəzər salaq. Axşamınız xeyir. Məşək Kəmli göndərdilər o dünyaya. Kimi? Məşək Kəmli? Bəli, Məşək Kəmli. Niyə durumsan? Nəyi gözləyirsən? Gözləyirsən ki, gəlib yaxalasınlar. Ondan sonra ayıləsən? Sovet hakimiyyəti illərində dövrün tələbi ilə həm ədəbiyyatda, həm kinoda, həm də incəsənətin digər sahələrində bir sıra faktlar, obraz və ədəbi personajlar cəmiyyətə təhrif olunmuş şəkildə təqdim olunurdu. Bəzən həqiqətdə xalqın yaddaşında xoş xatirə buraxmış gerçək şəxsiyyətlər mənfi obraz kimi, əksinə, heç nə ilə yadda qalmayan insanlar isə müsbət qəhrəman kimi tanıdılıb. Məsələn, ötən əsrin 70-ci illərində lentə alınmış Axırıncı Aşırın filmindəki Kərbəlayı İsmail və Qəmlo, yaxud da 7 Oğul İstərən filmindəki Gəray bəy obrazı kimi, götürək elə Qəmlo obrazını. Filmdə qəddarlıq, özündən zəifləri aşağılamaq kimi mənfi xüsusiyyətləri ilə görünən bu obrazın həyatdakı prototipi olan Qəmbəralı İsmail oğlu, əslində bütün Qərbi Azərbaycanda qoçaqlığı, cəsarəti ilə ad çıxarıbmış. O, Sovet hökuməti qurulana qədər Abbasqulu bəy Şadlinskinin azərbaycanlıları daşnakların hücumlarından qorumaq üçün yaratdığı özünü müdafiə dəstəsinin döyüşkən üzvlərindən biri olub. Qəmbəralı istər 1905, istərsə də 1918-ci illərdə daşnaklara qarşı bir yerdə vuruşduğu bu insanın sağ əli, ən etibarlı adamı sayılırdı. Abbasqulu bəyin nazı ilə çox oynayır ya, Kərbəlayı. Əməkdaşlarımız Qəmlonun yaxın qohumlarının yaşadığı İmişli rayonunun Şahverdili kəndində olublar. Xalq qəhrəmanının nəvələri yaşlı insanlardan eşitdiklərini bizimlə bölüşüblər. Həqiqi mənada əsil türk oğlu olubdu, türklüyünü sübut edibdi. Birinci Qarabağ müharibəsində yetərincə oğlanlar ki, Azərbaycan oğlanları Qəmlo ləqəbi ilə döyüşdülər, vuruşdular. Yəni o bir üzə verir ki, Qəmlo həqiqi mənada igid bir adam olubdur. Orada kinoda göstərir ki, güya Kərbi şeyi Abbasqulu bəyi Qəmlo vurub. Yalan sözdür. Qəmlo heç vaxt onun Abbasqulu bəyin nəvələri də bilir, hamısı da bilir ki, Qəmlo onu öldürməyib. Onu başqa adam öldürüb. Qəmlonun nəvəsi Tahir bəy deyir ki, film çəkiləndə babası ilə bağlı müəyyən yanlışlıqlara yol verilib. Fərman Kərimzadə bu əsəri yazanda mən onun şahidi olmuşam, gəlib babamdan müəyyən məlumatları alırdı. Sonradan bu film çəkiləndə, əsər yazılanda çox şeylər orada gizlədilibdir. Qəmlonu da elə cür gətirib qələmə veriblər ki, Qəmlo güya Sovet hökumətinin düşmanı olubdur. Əslində, Qəmlo qaçaq olub, ermənilərə qarşı vuruşubdu, ömrünün axırına kimi. Babamla ova gediblər, pələng ovuna gediblər. Elə işə alınıb ki, babamı pələng qumarlayıbdı. Babamı pələng qumarlayanda Qəmlo deyib, dayı, əl usal boğazına, Qəmlo götürüb xəncələ turuyub, dayısına ki, bəsəni vırıb, pələngi vır. O da götürüb xəncəli pələngi vıranda Qəmlo pələngi gülləliyib, pələng məsələyib, babamın da başını yemişdi. Buradan babamın başı belə təmiz yeyilmişdi. Məsələn, şəkil də durur babamın. Təbii ki, müstəqillik illərindən sonra Sovet dövrünün siyasi sifarişi və tələbi ilə yazılan əsərlərdə, çəkilən filmlərdə yer alan bəzi obraz və qəhrəmanları olan münasibət dəyişdi. Biz sadəcə bir nümunə göstərdik. Bəs yaşadığımız indiki zəmanədə dövrümüzün qəhrəmanları kimlər olmalıdır? Kino və ədəbiyyatda, ümumiyyətlə sənətdə qəhrəman obrazları necə təqdim olunmalıdır? Bugün sabahı saxlamayaq da, gənclərə əsl qəhrəmanların tanıdılmasında sənətin rolundan danışacağıq. İctimai televiziyanın efirində sabaha saxlamayaq vaxtıdır. Sovet vaxtı çəkilən filmlərimizi izləyəndə müxtəlif qəhrəmanlar görürük ki, bizə hadisələr, real hadisələr üzərində çəkilib deyərək təqdim olunurdu. Ancaq müstəqillik qazandıqdan sonra, hadisələr gün işığına çıxdıqdan sonra məlum oldu ki, əslində bizə mənfi obrazlar kimi təqdim olunan insanlar əslində xalq üçün döyüşüblər, əslində onlar erməni daşnaqları ilə vuruşublar və
Onlar Sovet təbliğatının nəticəsində bizə mənfi qəhrəmanlar kimi filmlərin vasitəsilə təbliğ olunublar. Bugün bu barədə danışacağıq. Yaxın oturun, studiyamızda qonaqlarımız var. Millət vəkili, filologiya üzrə fəlsəfə doktoru və Abbasqulu bəy Şadlinski kitabının müəllifi Əziz Ələkbərli ilə başlayacağıq söhbətimizə. Əziz müəllim, rejissor Kamil Rüstəmbəyovun 1971-ci ildə yazıçı Fərman Kərimzadənin Qarlı Aşırım romanı əsasında ekranlaşdırdığı Axırıncı Aşırım filminə baxaq. Filmdə 3 əsas qəhrəman var. Qəmlodu, Abbasqulu bəydi və Kərbəla İsmayıldı. Və qeyd olunur ki, hadisələr real faktlar əsasında çəkilib. Sizin araşdırmalarınız nə deyir bugün? Hadisələr nə qədər real faktlar əsasında çəkilib? Fərman Kərimzadənin Axırıncı Aşırım filmi Azərbaycanın 70-ci illər, 60-cı illər nəsrinin demək olar ki, şah əsərlərindən biridir. Bu roman, Qarı Aşırım romanı 1967-ci ildə povest şəklində qələmə alınmışdı və mən bir məsələni xatırlatmaq istəyirəm. Bu, həmin dövrüdür ki, 1965-ci ildə ermənilər qondarma soyqırımının 50 illiyini keçirmək üçün bütün keçmiş SSR-in miqyasında fəaliyyətə başlamışdılar və hətta Daşnak Andranikin, yəni Azərbaycan xalqın soyqırımında iştirak eləmiş, yəni bu işə rəhbəri eləmiş Andranikin Ermənistanda, İravanda heykəlini qaldırmaq istəyirdilər və o vaxt ki, Azərbaycanın köhnə kommunistlərinin fəallığı sayəsində, bunu etiraf eləmək lazımdır, Andranikin bütün cinayət əməlləri ortaya qoyuldu və Moskva belə bir İravanın fikrindən imtina elədi və erməniləri demək olar ki, geriyə oturduldu və Ermənistanda bu millətçi hərəkatı başlayan Sovet rəhbərləri, Sovet rəhbərləri cəzalandırıldı. Və bu hadisədən cəmi 2 gün sonra məhz həmin Andranikin dəstələrinə qarşı 18-20-ci illərdə, 1918-20-ci illərdə erməni daşnaqlarına qarşı bütün İravan çuxurunda, Dərələyəzdə və Zəngəzur ərazisində möhtəşəm fəaliyyət aparmış, müharibə aparmış. Demək olar ki, erməni Ararat Daşnak Respublikasının məğlubiyyətində böyük rol oynamış Abbasqulu bəyin hərəkatını ədəbiyyata gətirdi. Birinci, bu baxımdan baxmaq lazımdır. O vaxt Fərman Kərimzadənin cəmi 31 yaşı vardı. 31 yaşında belə bir addım atmaq böyük cəsarət tələb eləyirdi. Çünki bunun nəticələri də başqa cür ola bilərdi. Və Fərman Kərimzadə bu əsərdə istədiyinə nail oldu. Siz o üç qəhrəmanın adını çəkdiniz. Abbasqulu bəy, Kərbəla İsmayıl, Qəmlo. Təbii ki, orada Xəlil də vardı. Orada Məhərrəm Pənahoğlu da var idi. Orada Kərkəplu Bəhlul və başqaları. Onların hamısı 18-21-ci illərdə erməni daşınaqlarına qarşı müharibə aparmışlar. Fərman Kərimzadə bu möhtəşəm əsəri ortaya qoydu. Və demək olar ki, həmin müharibənin qəhrəmanlarının hamısını ədəbiyyatı gətirərək onları əbədiləşdirdi və Azərbaycan ədəbiyyatına, Azərbaycan milli şuuruna, ədəbi şuuruna yeri də bildi. Və biz filmdə Qəmlonu görürük, biz filmdə Kərbəlayını görürük, biz onları olduğu kimi mi tanıyırıq? Əslində onlar kim idilər? Fərman Kərimzadənin bu əsəri həddən artıq mübahisələrə zəmin yaradan bir əsərdir. Amma mən belə qəti şəkildə sizə deyim ki, tarixi həqiqətə maksimum dərəcədə uyğun olan bir əsərdir. Söhbət burada getmir. Orada filmdə Abbasqulunun da, Kərbəlayın da, Qəmlonun da qəhrəmanlıqları sətir altı da olsa müəyyən dərəcədə biz bunu hiss eləyirik. Qəmlonun özündə də hiss eləyirik. Qəmlonun qətiyyəti, Qəmlonun barışmazlığı, Qəmlonun prinsipiallığı, hətta lazım gələndə Kərbəla İsmailin özünə belə qarşı çıxmağa. Amma bir şeyi də yaddan saxlamaq lazımdır ki, bütövlükdə o hərəkata Abbasqulu bəy Şadlinski başçılıq eləmişdi və onların hər bir o filmdə gördüyünüz sıravi adamlardan tutmuş Kərbəlayıya qədər, Qəmloya qədər, bunlar hamısı Abbasqulu bəyin əsgərləri olubdu 18-20-ci illərdə. Təbii ki, Sovet dövrünün öz tələbləri vardı, Sovet dövləti ideoloji dövlətidir və bütün ədəbiyyat da, sənət də Sovet ideologiyasına xidmət eləyirdi
Və Fərman Kərimzadənin böyük qəhrəmanlığı idi ki, yazıcı qüdrəti idi ki, Abbasqulunun da, Qəmlonun da və Kərbəla İsmailinin da möhtəşəm obrazlarını ortaya qoya bildi. Və siz indi deyirsiniz, mənfi obraz kimi xalqdan soruşaq. Əgər xalq sonradan onu qəhrəmanlaşdırsa, deməli xalqın qəlbində heç də o mənfi qəhrəman kimi Bu barədə sorğumuz var və tamaşaçılarımız sabah saxlamayan gedişatında məhz sakinlərin, şəhər sakinlərinin Qəmlo haqqında fikirlərinə şahid olacaqlar və dediyiniz o məsələyə də müəyyən mənada aydınlıq gələcək. Mövzunu isə Avropa Kino Akademiyasının üzvü əməkdar incəsənət xadimi Rafiq Quliyev də davam etdirəcək. Rafiq müəllim, vaxtikən rəhbərlik etdiyiniz Azərbaycan redaksiyasında xeyli filmlər işləmişsiniz və Qəmlo haqqında da filminiz var. İstərdik məhz həmin o filmin çəkilişində siz hansı faktları aşkarlamısınız, o haqqda danışasınız? Əvvəla, bu mövzu hardan gəldi? Qəzətdən mənim diqqətimi cəlb eləyən araşdırmaçı, jurnalist Mənsurə Novruz qızı maraqlı məqalələri ilə çıxış eləyirdi və onun yazısı mənim çox xoşuma gəldi və dəvət elədim. İlk filmimiz Mehdi Hüseynzadə haqqında oldu. Və filmin adı Uzaq Sahillərin Əfsanəsi idi. İkinci filmimiz isə məhz Axırıncı Aşırıma Qədər filmi oldu. Senari müəllifi Mənsurə Novruz qızı idi, rejissoru mən idim. Bizi maraqlandıran nə idi? Doğrudanmı Qəmlo mənfi obrazdı? Və ümumiyyətlə, bu nə dərəcədə həqiqətə uyğun olub-olmadığını, yəni filmdə, Kamil Rüstəmbəyovun filmində göstərilənlərin nə dərəcədə həqiqətə uyğun olub-olmadığını açıqlamaq idi. Biz çalışırdıq ehtimallar əsasında yox, tarixi faktlar əsasında quraq və bəlli oldu ki, filmdə göstərilənlər artıq xeyli Şadlinskinin artıq bolşevik hərəkatını qəbul etdiyi dövrdən başlayır və əsas konflikt də bunun üstündə qurulur əsərdə. Və antagonist kimi Qəmlo və Kərbəlayı İsmail göstərilir. Faktlar onu göstərdi ki, onu deməyə əsas verir ki, bunlar qəhrəmanların özünün dediyi kimi, bunlar qohum olublar hətta belə. Nəinki bir yerdə ermənilərə qarşı vuruşublar. Onlar qohum olublar, qız alıb qız veriblər. Vaqif müəllim orada açıq o Şadlinski nəslindən olan nümayəndə müsahibə verib deyir ki, bu mümkün ola bilməzdir ki, Qəmlo onu vursun, biz bunu başa düşürük. Və həqiqətən də faktlar bunu deməyə əsas verir ki, siyasi sifariş belə idi ki, Qəmlo vurmalı idi Şadlinskini. Amma əslində qalanda onların hər üçü bizim milli identikliyimizi təsdiqləyən, formalaşdırma imkan verən, formalaşmasına aparan obrazlar idi, qəhrəmanlar idi, canlı insanlar idi. Və onların obrazı Kamil Rüstəmbəyov tərəfindən doğrudan da çox təsirli vasitələrlə, hətta senzuranın qılıncının qabağı da, arxası da kəsdiyi dövrdə belə elə faktları çıxardırdı, dialoglar o cür elə qurulmuşdu ki, tamaşaçı doğrudan da mən kiməm sualına cavab axtaranda müəyyən cavablar doğrudan da tapa bilirdi. Bəs namusumuza, qeyrətimizə nə gəlib? Tutaq ki, mən misallar çəkirəm. Və onların dedikləri ibarələr, ifadələr xalqın dilinə düşmüşdü. Və belə nümunələr əsasında biz gələcək nəsilləri yetişdirirdik. Məhz kinematoqraf bu baxımdan birbaşa ideoloji funksiya daşımaqla yanaşı, onun həm də didaktik böyük əhəmiyyəti vardı. Bizim kimliyimiz haqqında məlumat verdi. Və bu filmdə biz müəyyən dövrə, o dövrə daha doğrusu, müəyyən anlarına açıq, anlarını açıqlamağa çalışdıq və hətta hadisələrdə iştirak etmiş və ermənilərin təhriki ilə Qəmlonu öldürən azərbaycanlıların
gördüyü o naqis işleri açıqlayan qoca bir kişini de tapmışdıq. O dövrün, o hadiselerin iştirakçısı kimi onu sənədli fakt əsasında açıqlayır ve deyir nə baş verdi, Qəmlo kim olub ve neler baş verib. Onu öldürəndən sonra bir onun həm yerlerini çöllərə sürgün eləyəndən sonra həmin onu öldürənlərin övladları və yaxud da ki ailə üzvləri o gölməçədən susuzluqdan təşkilənir belə deyək də soyutmaq üçün o suyu göldən içən, gölməçədən içəndə deyirdilər ki hardasan ay Qəmlo. Yəni sonradan biz başa düşürdük ki o kişilər nəyə görə aradan götürülməli idi və siyasi sifariş nə idi o dövrdə. Və təəssüf bir çox məqamlar açıqlananda başa düşürük ki bizim də özümüzün də yəqin ki günahımız az olmayıb. Çalışaq o yollara bir də getməyik. Bunun özü də bir daxili sifarişdən gəlirdi ki məhz o mənfi obraz kimi göstərilsin və Əziz müəllim bizim hamımızdan yaxşı bilir ki Şadlinskinin məhvində kimin əli olubdu. Bir məsələni mən əlavə eləmək istəyirəm. Müəllimlə tamamilə razıyam. Onlar bir-birindən qohumudurlar. Abbasqulu və Şadlinski ilə Kərbəla İsmailin qardaşı Pənahla və Qəmlonun qardaşı Şahbələng ilə. Bunların üçü də bir-birindən qohumudur. Hətta Abbasqulu bəylə Abbasqulu bəyin böyük oğlu İskəndərlə Kərbəlayının qardaşı oğlu Məhərrəm xalaoğlu idilər. Yəni belə deyək, Pənahla Abbasqulu bəy bacanağıdılar. Fərman Kərimzadə o əsəri yazanda o filmin, o əsərin qəhrəmanları, personajlarının böyük bir hissəsi hələ sağdır. Elə bizim kəndimizin özündə deyək, Abbasqulu bəyin plyumotçusu Abuzər kişi sağdır, Süleyman kişi onun can güdəni sağdır. Və bu cür sağ olan insanlar çoxdur və onlar hamısı o filmi çox böyük bir həsrətlə gözləyirdilər. Çünki o hadisələrin hamısının iştirakçısı olmuşdular. Bundan əlavə Vedi Basarda uşaqlıqdan böyüyənlərin hər biri həmin dövr hadisələri hadisələri ilə bağlı danışıqları eşidə-eşidə böyüyüblər. İndi sizə belə bir fakt deyim. Deməli, Abbasqulu bəy martın 1-də göndərilir qaçaqların içərisinə. Xəbər göndərirlər ki, qaçaqların içərisinə Abbasqulu bəy getməlidir və qərarı alınır iki nəfər göndərilsin. Bunlar silahdaşlar, hamısı qəhrəmandılar. Qəmlu da qəhrəmandı, Xəlil də, Abbasqulu bəy də, Kərbəla İsmail də. Və onlar gedəndə üçüncü adam qoşulur onlara, Xəlil. Siz bir şeydə nəzərə alın ki, onlar öldürüləndə Xəlil ilə Abbasqulunun məzarı var. Talıbovun məzarı yoxdur. Müzəffər Talıbovun onlarla gedən Müzəffər Talıbovun məzarı yoxdur. Və banditizmə, terrorizmə qarşı Zaqafqaziya Mübarizə İdarəsinin İrəvandakı erməni təmsilçisi Şaban Bekov bu vaxt gəlib oturmuşdu Vedidə. Və onun təkidi ilə Əli Tağızadə gəlib oturmuşdu Vedidə və onların təkidi ilə Əli Tağızadə də sonradan göndərildi başqa vəzifəyə, amma o vaxtı komissarıdır, nazir vəzifəsində işləyirdi İrəvanda və onların təkidi ilə Abbasqulu bəy göndərilir qaçaqların üzərinə və iki gün bunlardan xəbər gəlməyəndən sonra iki nəfər milis işçisinə ayrılırlar ki, şayə yayılır ki, Abbasqulu bəy keçdi qaçaqların tərəfinə və iki milis işçisini göndərirlər ki, gedib öyrənsin, görək vəziyyət nə yerdədir, çünki Kərbəla İsmail Kərkəb qayasından Vedinin üstündən yolu kəsmişdi və heç kəsi buraxmırdı. Vedbasar mahalının bir aran hissəsi var, bir dağlıq hissəsi. Dağlıq hissəsini kəsmişdi. Və səhər onlar getmək üçün gəlib silah götürəndə, tüfək götürəndə, ak götürəndə həmin milis işçilərindən biri qaçır, gizlənir. Gəlin, yəni, biz bu dediyiniz məqama qısa aradan sonra cavab tapaq. Həmin milis işçiləri niyə qaçırlar, niyə gizlənirlər qısa aradan sonra bütün bunlara birgə cavab tapacaq.
Sənət dövrün qəhrəmanlarını bizə tanıda bilirmi? Sual ətrafında müzakirəmizi davam etdirir. Axırıncı Aşırın filmində Qəmli obrazı həqiqətən mi qəddar və ipə sapa sığmayan bir obraz idi? Bu haqda şəhər sakinlərindən də sorğu elədik. Onların da bu obraz haqqında fikirlərini soruşduq. Gəlin bərabər izləyək. Qəmli o tanıyırsınız mı? Bəli, tanıyıram. Keçmiş kinolarımızdan olan deyəsən. Kinonun adı yazılma çıxılma tanıyıram. Axırıncı Aşırın filmi. Axırıncı Aşırın filmi. Qəmlo sizə görə necə obrazdır? Qəmlo qəddar obraz idi məncə. Bir də o yazıçılar, qələm sahibləri müraciət eləsələr o mövzuyə, dərindən onu araşdırıb, oxuculara müsbət mənada çatdırsınlar onu. Çünki xalqımızın tarixi də o, yaşanıb da onunla. Qəmlo tanıyırsınız mı? Yox. Baxmamısınız Axırıncı Aşırın filminə? Baxmışam Axırıncı Aşırın, o prosa Qəmlo adı. Yadınızda qalmıyor. Mənə görə müsbət obrazdır. Hal-hazırda bu devirdə əsl Azərbaycan yəni kişisinin simasını, obrazını canlandıran bir yəni kişi obrazıdır. Qəmlo tanıyırsınızmı? Bəli, Axırıncı Aşırın filmindən obrazdır. Sizcə bu necə obrazdır? Müsbət obrazdır, mənfi obrazdır? Mənfi obraz kimi qələmə verirlər, amma əslində müsbət obrazdır. O filmə baxmışam, prosto belə tam yadımda deyildi. Yəni, ona fikir bildirərəm, səhv olardı yəni. Qəmli o yaxşı kişi olur, deyirlər. Və səlam onu bildirəm. Bütün Azərbaycana xas olan xüsusiyyətlər adamda var. İndi o zamaniyə görə mənfi surət kimi gedib, indiki zamanədə biz indi başa düşürük ki, o müsbət qəhrəman olur. Təbii, müsbət rolda olub orada. Qəmli o tanıyırsınızmı? Bəli, Axırıncı Aşırın filmindən. Qəmli obrazı sizə görə necə obrazdır? Mənfidir, müsbətdir? Mənə görə müsbət obrazdır. Mən o əsəri də oxumuşam. Qarla Axırıncı Aşırında. Filminə də baxmışam. Amma əsərdə Fərman Kərimzadə o Qəmli onu daha mənfi obraz kimi veribdir. Nəinki kinoda. Sovet dövrünə uyğun bir ssenari yazıblar. Amma əslində Qəmli orada verilən mənfi obrazda deyil. Qəmli o zamanki Vedi Basar bölgəsinin əsl qəhrəman igid oğullarından biri olub. Yəni, kasıbların, fəqirlərin yanında olub həmişə. Və özü də çox səxavətli insan olub, qeyrətli, namuslu bir insan kimi tanınıb. Birlikdə sorğunu izlədik. Şəhər sakinlərinin Qəmlonu tanıyıb tanımamaları barədə və tanıyırlarsa necə tanımaları barədə fikirlərini öyrəndik. İndi studiyamızda müzakirəmizə davam edirik. Gənc Tamaşaçılar Teatrının baş rejissoru, əməkdar incəsənət xadimi Mehriban Ələkbərzadənin fikirləri ilə davam edəcəyik. Mehriban xanım, Sovet dövründə Azərbaycanda tarixi saxtalaşdırırdılar. Biz artıq bunun dəfələrlə şahidi olmuşuq. Tanınmış şəxsiyyətləri bizə fərqli təqdim eləyirdilər. Ədəbiyyatda da bu hallar olurdu, filmlərdə də olurdu. Bu proses necə gedirdi? Bu, xüsusi olaraq bir sifarişlə mi bir rejissora və yaxud yazıçıya müraciət olunurdu ki, bu mövzu bu cürə işlənəcək? Bilirsiniz, mən əvvəlcə bir məsələyə istəyirəm diqqət yetirək və sənədli povest başqa şeydir. Bədii, da ki, sənədli roman başqa şeydir. Bədii əsər tamam başqadır. Ona görə əgər qarlı aşırım mübahisələrə səbəb olursa, bu, hər kəsin bildiyi reallığı məhz o əsərdə tapmaq istəyindən doğan bir şeydir. Bu, doğru bir şey deyil əslində. Amma biz bilirik ki, sənədli filmlər həmişə zamanın fiksasiyasıdır da, həmin zamanın donmağıdır. Amma bədii əsərlərdə, yəni bədii filmlər isə yaradıcı təxəyyülün və fokuslandığı ideya nədirsə, onun fiksasiyasıdır əslində. Bu, konkret olaraq bu filmdən və bu hadisədən gedirsə söhbət, gəlin bunun bu filmin çəkildiyi ilə baxaq. Bu artıq Xruşov dövründən sonra yumşalmalardan sonra və kommunist ideologiyasının tənqidi realizm, sosialist realizminin balta kimi o mütləq ehkamlarından bir balaca yumşaq nəfəs almaq şansı olan bir dövrdə yazıldı və çəkildi. Amma mən düşünürəm ki, bu roman əslində bizim konkret olaraq adlarını çəkdiyimiz qəhrəmanların milli kimliklərinin
təzahürünü, yəni onların fiksasiyasına yönəlmişdi ki, milli kimliklər var idi. Biz əslində bizim ən ciddi məsələmiz milli kimliklərin tanınması məsələsidir. Bu romanda bunu Sovet quruluşuna qarşı savaşın altında bu sosda göstərilirdi. Əslində hadisələr Sovet quruluşunun heç də səssiz, səmirsiz, tam müticəsinə qəbul edən bir ərazi və insanlarından deyil. Məhz müəyyən zəki insanların müqaviməti üstündə qurulmuşdu, amma bu da mütləq milli kimliyə dayanmalıydı. Əlbəttə ki, bunu həmin zamanda belə açıq-aşkar bizim istədiyimiz, bugün istədiyimiz və düşündüyümüz formatda verə bilməzdilər. Filmin mənə elə gəlir ki, sırf rejissor ideyasında məhz bu milli kimliklər bugün mübahisə ona görə də olur ki, niyə bu insanlar olduğu kimi görünmür, daha artıq görünə bilərdi. Milli kimlikləri göstərmək, belə deyək, istəyini formalaşdırmışdı bu vuruluşa qarşı savaş aparan dəstənin savaşın arxasında göstərirdi. Və bu savaşı aparan, əslində bu insanlar 20-ci, 30-cu illərdə biz bilirik ki, Azərbaycanın heç də bütün bölgələrində sovetləşmə birdən-birə getmədi. Evet. Böyük qanlar töküldü. Və məni eynən yadıma düşür, 69-cu ildə, bu məşhur və məlum bir tarixdir, Ziya Bünyadov və Süleyman Əliyarlı, onlar təbii ki, bu çox böyük isimlərdir, bunlar tarixçidirlər, böyük mənada və böyük hərflərlə. 69-cu ildə Heydər Əliyev hakimiyyətə gəldiyi ilk vaxtlarda bunlar həmin bax indiki İqtisad Universitetinin zalında çox böyük toplantı keçirdilər və onların Süleyman Əliyarlının redaktəsi ilə yeni çıxmış tarix kitabında belə bir əsas müddəa var idi ki, biz heç də Sovet quruluşuna müticəsinə tabi olmamışıq, əksinə, biz onlara qarşı savaş aparmışıq. Biz bilirik ki, həmin dövrlərdə bu həmin dediyim Xruşçovun dövründən sonra artıq bu nəfəs almalar, şəxsiyyətə pərəstişin yumşalma dövrləri başlanmışdı. Onda da tam olaraq rejimin əleyhinə antisovet mövqeyində dayanmaq mümkün deyildi. Soljenitski, Brodski, Pasternakın taleyi göz qabağındadır. Onlar o dəqiqə kardonun o biri tərəfindən baxış var idi. O ki, qaldı milli kimlikləri ilə həmişə qorxu yaradan türk kimliyi, bu, bilirsiniz, əgər Çar Rusiyası dövründə belə mükəlfiyyətə cəlb olunmayan bir millətin əgər nümayəndəsi durur, o kişilik və milli kimlik çığırırsa, əlbəttə ki, o qəhrəmanın, o filmin biz bilirik də, müəyyən dərəcədə o finalını dəyişdirdilər, rejissor çox böyük stres yaşadı və sonda bizə bəlli olan, indi səsləndirdiyiniz o Abbas Qulağanın öldürülməsi və s. ilaxır Kəlbərayının qəhrəman olması, bunlar əlbəttə ki, icazə verilə bilməzdi. Çünki tənqidi realizm vardı. Yeni proletar sinifin daha ağıllı, zəkalı bir sinif yetişdirməlidir. Bu ideologiyanın məqsədi tamam başqa idi. Milli kimliklərin oyanması əlbəttə ona maraqlı deyildi. Və ona görə təbii ki, bu qayçılar işə düşdü və mən düşünürəm ki, yaradıcı heyət nə qədər bu kodları bizim üçün qoyub getdə bildilərsə, bunu qoyub getdilər. Çünki bugün elə mübahisənin yaranmağının özü də artıq o kodlar altında artıq nələrinsə söylənilməsi üçündür. Yəni, belə olmasaydı, biz indi onları açmaqla məşğul olmazdıq. Nə qədər şərait yaradılmışsa, o qədərini bacardılar. Nə qədər mümkün var idi, o qədər etdilər. Amma film öz-özlüyündə milli kimlik kodunu qoydu. Əməkdar incəsənət xadimi Profesor Əli Əmirli ilə davam etdirəcək. Əli müəllim, 1972-ci ildə Tbilisi-də 5-ci Ümumi İttifaq Kino Festivalında Kərbəla İsmail obrazına görə, Adil İskəndarov, Abbas Qulu bəy obrazına görə isə Həsən Məmmədov ən yaxşı kişi obrazı mükafatına layiq görürlər. Lakin qəmli obrazı kənarda qalır. Sanki bu sahədə də müəyyən mənada qəmli odan bir çəkinmək havası hiss olunurdu. Bu həqiqətən mi belə idi, yoxsa bu ayrı seçkilik qaçılmaz idi? Necə düşünürsünüz? Qəmlo bir mənalı mənfi obrazı idi. Hətta onun tarixində Mehriban xanım çox gözəl dedi ki, bədii obraz bir başqa şeydir, tarixi şəxsiyyət ayrı şeydir. Və o, heç bir yazıçı yazanda o tarixi şəxsiyyətləri görməyib, onların necə danışdığını, necə yeridiyini, hansı keyfiyyətləri olduğunu bilmirdi. Tarixi faktlar var, nələrsə var. Qalan şeylər yazışının təxəyyülünün məhsuludur. Və bu təxəyyül də ki, hesab edirəm ki, bir 80%, 90% müəllifin içindən gəlir. Yəni ki, o tarixi faktlara o qədər də sökəmir. Hətta istədiyi vaxt o tarixi faktları təhrif eləmək imkanı da var onun. Əli müəllim, yazışı təxəyyülü tarixi faktı dəyişməyə icazə verirmi? Əlbəttə. Yazışı təxəyyülü icazə verir. Əlbəttə. Mən hesab edirəm ki, yazışı
yazanda onun tam ixtiyarı var tarixi faktları təhrif eləyə bilər. Ona lazımdırsa. O tarix yazmır. O bədii əsər yazır. İndiki halda Rafiq müəllimin çəkdiyi sənədli film Qəmlo haqqında və yaxud tam Kərbəlayısa kimlərsə haqqında bir də Əziz müəllimin dediyi bədii film. Bunlar tamam fərqli bir şeylərdir. O əsərlərdə o daha həqiqətə yaxındır. O sənədli filmdə olan hadisələr. Tarixi faktlara o daha yaxındır. Əgər yaxşı araşdırma aparılıbsa. Bədii əsər isə qətiyyən məsuliyyət daşımır o dərəcədə müəllif ki, Qəmlo beləmi olub və yaxud Kərbəla İsmail bu cür idi və Abbasqulu bəy başqa cür idi. Yəni bunlar çox vacib deyil onun üçün. Ali sadəcə fərqli idi. Bəli, onlara material lazım idi və o materialı imkanı daxilində o bədii mühiti yaradır və bədii obrazları yaradır. Bu cür yanaşıram mən məsələyə. Ona görə o festivalda keçiriləndə o mükafatların verilməsi ümumiyyətlə mükafat veriləndə çox şey nəzərə alınır. Çox faktorlar var ki, onları biz o qədər də bilmirik. Orada Ədil İskəndərov oynayırdı, Kərbəla İsmailı daha tanınan bir adam idi, statusu var idi, kim idi. Həsən Məmmədov Azərbaycanda bütün baş rollarda çəkilən, demək olar, kinoda aktyor idi və tanınırdı kifayət qədər və onun xarizması, onun görkəmi, bütün bunlar hamısı təsir eləyirdi. Bir də yenə ki, əsas daşıyıcı yükü aparan onlar idi filmdə. Bunların ikisi idi qarşı-qarşıya. Protagonist, antagonist, tutalım ki. İndiki halda Abbasqulu bəy protagonist idi. O bir antagonist. Baxmayaraq ki, bizim tamaşaçının istər-istəməz rəğbət hissi var Kərbəla İsmayla. Çünki onun hər bir cəhətdən o Azərbaycan xarakterinə, Azərbaycan kişisinin xarakterinə məxsus olan keyfiyyətləri göstərirdi. Amma biz axı Sovet mühitində yaşayan adamlar Sovet gerçəkliyinin nə olduğunu gözəl bilirdik. Ona görə Abbasqulu bəyi öz mövqeyini, bəylik mövqeyini dəyişib, Sovet hökumətini təbliğatı ilə və yaxud onun o quruluşu yaratmaq istəyən adam kimi biz görürük onu. Bizim ona rəğbətimiz var idi, yenə deyirəm ki, bəlkə aktyorun xarici görkəminə görə. Onun təmkinli, obrazın təqdimatı təmkinli çox obrazdır. Haradasa rəğbət oyadır, abayətini, aktyor və obrazdır. Məsələn, ondakı tarixi faktlarda da məhz Abbasqulu bəyin elə bir insan olduğu qeyd olunur. Qəmloya keçək. Qəmlonu oynayan aktyor xeyli acı oynayır o rolu. Onun öz xarakterindən, aktyorun özünün xarakteri də var orada. Orqanikası. Kəskinlik var. Və haradasa özünə məxsus keyfiyyətlərdir ki, o məhz aktyorun öz canından gəlir. Axı, aktyoru bilirsiniz ki, obrazı yaradanda, Mehriban xanım rejissoru daha yaxşı bilir, yaradanda öz fakturası var, öz xarakteri də var, öz səsi var, öz yerişi var və özünün dünya baxışı var. Ondan sonra onun o şirinlik yaratmaq qabiliyyəti var ya, yoxdur, bunlar var. Ona görə Qəmlo bir mənalı şəkildə orada öz materialdan da gəlir ki, o mənfi obraz əslində. Hər bir cəhətdən. Ona görə təsadüf demir ki, evin kişisini çağırarlar. Yəni, soruşarlar. Qəmlo çıxanda ki, nə lazımdır sizə? Deyirlər ki, evin kişisini soruşarlar. Yəni, sən burada heç kəssən prinsipçə. Yəni, bütün bunlar onu elə yaratmışdı ki, Fərman Kərimzadə və rejissor, təbii ki, filmin rejissoru o əsərdən çox-çox seçilir. Senari yazılarda tamam başqa bir keyfiyyət alır. Ola bilsin ki, onu daha qatı rənglərdən, mənfi rənglərlə göstəribdir. Və hesab eləyirəm ki, o iki obraz elə mükafatı almalıydı. Qəmloya mükafat vermək lazım deyildi indiki faalda. Çünki o əsas daşıyıcı obraz deyildi. Yəni, bu mənada o ikinci dərəcəli obrazdır və yenə də deyirəm ki, əgər ikinci dərəcəli obrazlara mükafat vermək dominasiyası olsaydı, bəlkə də Qəmloya verərdilər. Bir dənə kiçik bir əlavə edeyim. Axı, Qəmlo birbaşa olaraq həm rejissor tərəfindən, həm filmin yəni, məqsədində ideyasına xidmət edərək bu quruluşu qəbul etməyənlərin vuran əli idi. Bəs film Sovet dövründə çəkilib və Sovet dövründə qarşı vurursan adama müsbət bir qəhrəman və belə deyək, mükafat necə verilə bilər? Qəmlo və Qəmlo kimilərə sanki bir qədər də nifrət artmalıydı. Bu, məqsəd buydu ki, yəni əslində o dövrün belə deyək, qəhrəmanlarını göstərmək üçün mütləq bu obraz vuran əl olaraq önə salınmışdı. Mövzu nə idi? Bolşeviklər Azərbaycanı istila eləyəndən sonra kinematografın inkişafına diqqət ayıranda əsas üç istiqaməti nəzərdə tutmuşdular. Bir, İslama qarşı, çünki yerlərdə onların ideologiyasını qəbul etmirdi insanlar və İslam mani olurdu. İkinci, patriarxal qanunlar və qadın azadlığı mövzusu, Sevil, İsmət, Almaz,
Sona Hacı Qara filmi də. Yəni, bütün bunlar və nəhayət 3-cü, 30-cu illərdə kolxoz hərəkatı. Fikir verin orada. Bütün bunlar hansı mövzunun içində əridilir? Kolxoz hərəkatına qarşı yerlərdə o mübarizəni, o təpkini azaltmaq, zəiflətmək üçün 30-cu ildə Azərbaycanda film çəkildi. Və Ukraynada Davjenko torpaq filmini çəkdi, Azərbaycanda isə Lətif filmini. Üstündən 30 neçə il keçəndən sonra fikir versin, yenə də kolxoz hərəkatı qəbul edilmirdi. Yəni, bolşeviklərin üsul idarəsini qəbul etməyənləri neyin etmək, ifşa etmək sanki lazım idi. Bak, görürsünüz, özü çox maraqlıdır. Bu filmlər mülayimləşmə dövrü ilə sosialist realizminin, yəni bütlərin yaradılması dövrünün, kinematografda dövrünün kəsiyində yaranmağa başladı tənqidi bu filmlər. Realizmin, bəli, tənqidi realizmin... Bəli, ona görə orada artıq indi sənətçilərdən nə qədər böyük cəsarət tələb eləyirdi ki, onların, bolşeviklərin ideoloji ruporunun ən təsirli anlarında belə özlərində belə deyək də, cəsarət tapıb milli kimliyimizi göstərə bilən anları, süjetli xətlərini, obrazları yarada bilsinlər. Əsas cəsarət elə rejissordan tələb edən anlar bunlar idi. Azərbaycan Kinematografçılar İttifaqının katibi, rejissor, prodüser Əlisa Cabarova üstəcəyək. Məhz professor Rafiq Quliyevin fikirlərini davamı olaraq sizə üstəcəyək. Axırıncı aşırın filmi deyil tək. Bir çox filmlərimiz var ki, Sovet təbliğatının qurbanıdır. Eyni zamanda ortaya yaxşı bir sənət əsəri də çıxardıblar. Qurban olaraq mən tamam başqa istiqamətdə götürürəm. Sənətkarın cəsarəti var bir də burada. Və bugün bizə baxanda bəlkə də o dövrü görməyən insanlar üçün çox rahatdır. Demək ki, əgər sənətkar bütün o qadağalar altında bu kodları verə bilibsə, demək, bəlkə daha çox şey də eləyə bilərdi. Sizin gözünüzlə baxanda Sovet dövründə çəkilən filmlərə? Mənə elə gəlir ki, Azərbaycan kinematografçıları Azərbaycan xalqın qarşısında çox alnı açıq və üzü ağdılar. Onlar Sovet dövlətinin apardığı ideologiyasına maksimal dərəcədə müqavimət göstəriblər. Və həm Axırıncı Aşırın filmi, 7 Oğuz Tərəm filmdə bu kommunist nəzərindən yox, milli bəla, qardaş qanı axmaq nəzərindən göstərilir. Ümumiyyətlə, Azərbaycan kinosunda bolşevik rejissor tapa bilməzsiniz siz. Kamil Rüstəmbəy və ya da Mikail Mibla Zadegan ailələrindən çıxmış adamlar, onlar bolşevik ola bilməz və Qəmlo da barədə isə mən təəssüf edirəm ki, Qəmlo haqqında çox belə vaxt ayrıldı, amma indi yəqin əziz mənim də Səliyə, mənim bir vedili dostumun danışdıqlarına əsas edə bilərəm ki, Qəmlonun tarixi missiyasının müsbətliyinə baxmayaraq, yəni ermənilərə qarşı, bolşeviklərə qarşı, amma Qəmlonu məhşər ayağında ona ittiham ediləsi çoxlu qanlar olub. Mən özümə də qəribə gəldi, bir dəfə mən analizini gördüm ki, Sovet kinosunda Azərbaycanlı kino rejissorlar altdan-altdan öz fikirlərini, öz missiyalarını yerinə yetirdilər. Buna necə nail olurdular? Çünki onlar Azərbaycan ruhlu insanlar idi. Onlar Azərbaycanda ümumiyyətlə kommunizm iş burasında kommunist partiyasının rəhbərləri kim olur? Nəriman Nərmanov milli ruhlu insan olub. Mirzəfər Bağırov Müsavat partiyasından gəlmiş, əks-kəşfiyyatından gəlmiş adam olub. Vəli Axundov, İmam Mustafayev, Heydər Əliyev, bunlar hamısı milli ruhlu insanlar. Yəni Azərbaycan Komünist Partiyası, Azərbaycan zorən komünist biletini cibində daşıyan Azərbaycan ruhlu insanlar olub. Onlar dini xurabata qarşı mübarizə aparıb, amma Allahsızlığı təbliğ edib. Onlar qadınları zülm eləməyə qarşı mübarizə aparıb, amma Azərbaycanın namus və ailə dəyərlərinə qarşı mübarizə aparmıb. Yəni, bizim aqrar ölkədən industrializasiya əldə ediblər, təhsilə inkişaf etdiriblər. Yəni, 70 il sosialist Azərbaycan tarixi itirilmiş tarix deyil. Orada Azərbaycan liderləri, Mirzəfər Bağırov ki, Heydər Əliyev, Vəli Axundov, İmam Mustafayev və Nəriman Nərmanov ki, biliblər ki, bu bir bəla gəlir. Bu bəladan biz zərərlərimizi maksimum azaldmalı və bu bəlanın çərçivəsində nə edə bilərik elə. Bolşevik nə deyir? Təhsil lap yaxşı milli kadrlarımızı yetişdirir və ən böyük nəticə oldu ki, 50-ci illərdən sonra Komünist Partiyası Azərbaycanlıların çoxluq təşkil edildiyi kadr oldu da. Yəni, məsələn, Qırğızstana, Qazaxstana baxanda bizdə bu azərbaycançılıq çox. Yəni, Azərbaycan komünistləri azərbaycançı
Ama istedik ki, çoğumuzda ona göre hem 7 oldu, hem Axırıncı Aşırımda milli ruhlu filmlerdi. Bir de burada başka bir şey de olabilir. Yani Bolşevik üsyanına karşı gizli, yumuşak güncdən istifadə edilen hərəkat olub. Yani ola bilər ki, o, komünist biletini de alıp ama milli davasını aparır. Bir de bak, belə radikal qanadı olur. Bu radikal qanadının da nəticəsizliyi bilindi. Yani bu 50-60-cı da artık bu boğuldu, bu qaçaq hərəkatı. O vaxt zaman oldu. Ama o milli ruhlu kadrlar ki, Bakı Dövlət Universitetində mübarizə apardılar. O milli kadrlar ki, Sovet İnqilabı yarananda bizim tariximizi qorumaq üçün mübarizə apardılar. Ben size bir dənə fakt deyim. Hətta Azərbaycan kinosunun 60 illiyində Azərbaycan Komünist Partisi, o Heydər Əliyev rəhbərliyi əldə edib ki, Azərbaycan kino günü Sovet kino günündən bir qeyd olmasın. Onlar öz kino günü içeri. Orada Moskvada etiraz qarşılıb ki, necə anladın, bu Sovet kino siz öz kinozu ayırırsınız? Deyib, bəli, bizim öz ənənəmiz var. Biz 60 illik, Azərbaycan kinosunun 60 illikdə Komünist Partisinin qərarına biz ayrı tarixlə qeyd edirik. Yəni, Sovet İttifaqının kino günü yox, Azərbaycan kinosu günü var idi. Yəni, bu beləcə Azərbaycanlaşdırılma aparırdı və kino da bu işdə kömək. Hətta məsəl üçün o atasını həbs etmək məcburiyyətinə qalır, dağlarda döyüş. Dağlarda. Orada da bu, yəni ki, müharibədən nəticəsində əsir düşmüş insanların faciəsini gözləyir. Yəni, məsəl üçün, Axırıncı Aşırımda da Şəmsi Bəy Ərbəylinin obrazı göndərəndə ged olan anasını ağlat demir ki, ged onları bir şövqlə, sevinclə, gözü qanla demir. Bu bir bəla kimi göstərilir. Yeddi oğlunun finalında da Həsən Məmmədovun sifətindəki ifadə heç qalib ifadəsi deyil, çünki qalibiyyət də yoxdur. Burada qardaş qanı axıdılıb və orada da ən çox nifrətə İsmail Osmanlı'nın oynadığı Kərəntərlərə də obrazı küçədə də tutub az qalıb onu döymək istəyirdilər. Bu nədir? Yəni bu da o qəmli xəttidir. Yəni radikal olaraq silahlı mübarizə və Cəlalı niyə gəlir? Filmini... Bəy nəslinə, sən Kərəntərlərin nəzərindən Cəlal gerçəkdən xaindir və Cəlal bəy dəyərlərinə gerçəkdən bir xəyanət eləmiş adam. Amma sənətkarın böyük Yusif Səmədoğlunun baxışının böyüklüyü budur ki, bu hər tərəfin həqiqətini özündə saxlamaqla böyük bir milli davanı, milli faciəni göstərir ki, bu faciədir və xarakterləri üzə çıxardır. Müsələ, Əlisa müəllim obrazların adlarını qeyd eləyir. Mən istərdim bura bir neçə əlavəni deyək. Arxadan vurulan zərbə filmində Qurç Cəbrayıl, yaxud Qanun Naminə filmində Qalış obrazını çəkə bilər ki, bu obrazlar Əlisa müəllimin dediyi kimi nifrət oyatdı insanlarda və qeyd elədiyi kimi küçədə görəndə belə sanki o insanlara hücum eləmək bir fikirləri var idi insanlara. Lakin nəyə görəsə məhz Qəmlo obrazı ətrafında bu mübahisələr yaranıb. Mən istəyirəm bu haqda Dünya Ədəbiyyatı Dərgisinin baş redaktoru ədəbiyyatşünas Seyfəddin Hüseynli ilə davam edir. Seyfəddin müəllim, nə idi səbəb ki, məhz bu obrazlarda yox, məhz Qəmloda bu mübahisələr hələ də davam edir? Biz əgər qəhrəmanlıq anlayışı götürürsək, indi mən baxıram ki, biz Qəmlonu təxminən o rakursdan nəzərdən keçiririk. Qəhrəmanlıq anlayışı, yəni bütün o qoçaqlıqdan, igidlikdən, deyək ki, şücaət, rəşadət, zirəklik, bunlar hamısı qəhrəmanlığın içərisində bir detallardır, ayrı-ayrı xüsusiyyətlərdir. Amma qəhrəmanlıq həm bunlardır, həm də daha geniş anlayışdır. Yəni, qəhrəmanlıq üçün həm onun o fiziki, maddi elədiyi davranışlar lazımdır, amma həm də mənəvi cəhəti işin çox mühümdür. Bir də ki, qəhrəmanlıq, bilirsiniz, söhbət təkcə Qəmlodan getmir. Qəhrəmanlıq ümumiyyətlə iki vacib meyyarla sınağa çəkilir. Bu həmişə belə olub. Bir, zamanın nisbətdə, yəni zamanın ona münasibətində. Bir də kimin hardan baxmağında. Zamana ona görə ki, yəni bir qəhrəmanın tarix səhnəsinə çıxmağı, oradakı davranışı qədər onun tarix səhnəsindən necə getməyi də əsasdır. Yəni necə qəhrəman oldu, tanındı, belə deyək də bəzi şücaətlər göstərdi. Amma Michel Montaigne'in o Yunan fəlsəfəsinə istinadən məşhur bir essesində deyir ki, yəni, həm xoşbəxtlik, həm qəhrəmanlıq, həm də şəxsiyyət də ümumiyyətcə. Bu, ölənə qədər tam bilinə bilməz. Yəni, o ölüm nədir? Təkcə həyatdan getmək deyil, axı qəhrəman obrazından gedirsə, o tarix səhnəsindən necə gedir? Çünki son nəfəsdə elə davrana bilər ki, o tarixin nəzərində, insanlığın nəzərində mənfi obrazda gedə bilər. Yəni, o, ona olan o münasibəti doğrultmaya bilər. Ya da ki, tamam mənfi bir xarakter, ömrünün axırında, deyək ki, o fiziki ömrünün axırında təbii ki, elə bir davranış sərgiləyə bilər ki, o doğrudan da məlum olur ki, bu əslində elə qəhrəman davranışıdır. Bir də hardan baxmağı mən bayaq dedim. Baxın, bəşər tarixində ən böyük qəhrəmanlardan biri bizi işıqla, odla tanış elədiyi
Cuman olunan, yani Yunan tarixine, Yunan felsefesine göre, hatta Yunan edebiyatına göre bu Prometey'di. Ama Prometey bizim için, insanlık için tabii ki odu, ışığı bize tanıdı. Ama Yunan tanrılarının o mifolojiyada, Yunan tanrılarının nezerinde o haindi. Yani bakın, kahramanlık bu kadar nisbi bir anlayıştı. Bakır ona biz nece münasibet besleyirik. Ve burada bilirsiniz, bizim de xüsusən milli tariximizde, tarixi talihimizde bir vacib cəhət var ki, biz axı zaman zaman ixtiyarımız, baxışımız öz əlimizdə olmuyor baxı. Bu təkcə qəmlo ilə bağlı deyil. Baxın, biz əvvəldən bəri bir çox qəhrəmanlarımıza zaman zaman münasibətimizi ya dəyişməli olmuşuq. Yəni, ya da bizi buna məcbur eləyiblər. Bilirsiniz, qələm düşmən əlində olub da, o Şeyx Sədrin məşhur beytindəki kimi. Bu qələm düşmən əlində olanda axı biz onu tanımırıq. Burada bizim görkəmli dramaturgumuz Əli Əmirli oturub, o tarixi personajlara, tarixi qəhrəmanlara fərqli münasibət nümayiş elətdirən qələm adamımızdır. Yəni, tutaq ki, Hacı Zeynalabdin Tağıyev olsun, Ağa Məhəmməd Şah Qacar olsun. Bilirsiniz, bunlara bizim təkcə indi yox, elə salnamələrdə, tarix kitablarında münasibət də fərqlidir. Məsələn, bizim tariximizdə tutaq ki, Pənah xan böyük bir qəhrəmandır Azərbaycan dövlətçiliyi tarixində. Ən nüfuzlu, ən böyük xanlığı yaratmış bir insandır. Amma tutaq ki, o vaxtki Qacar dövlətinin yaxud elə, nə bilim, əfşarların nəzərində tutaq ki, Pənah xan dağlara qaçmış, itayətsizlik göstərmiş bir döyüşçü idi, cəngavər idi. Daha sonra Pənah xana digər xanların münasibəti necə idi? Onu bəziləri, hətta Hacı Çələbinin beynini doldurmuşdular ki, bunu qabağını almaq lazımdır, bu çox uzağa gedə bilər. Yəni, bilirsiniz, hardan baxmaq vacibdir. Amma bir də o vacibdir ki, bizim gəlib çıxdığımız bu məntəqə ki var, bax, bu indiki zaman məntəqəsində, biz qayıdıb baxanda o adamları necə xatırlayırıq, necə görürük? Qəmlu da burada, mən deyərdim ki, çox belə şah qəhrəman deyil, bir epizoddur, detaldır, amma çox vacib detaldır. Əvvəla biz Qarlı Aşırım'a baxsaq, Qarlı Aşırım əslində Abbasqulu bəyin, Kərbəla İsmailin və Qəmlunun fəaliyyətinin ikinci hissəsidir və bambaşqa bir dövrdür və burada doğrudan da tarixə fərqli yanaşma tələb olunur. Amma onların əsas qəhrəmanlığı birinci dövrdə olub, o hansı dövrdür? Bu 5, 18, 20-ci illər arasındakı ermənilərin Azərbaycan torpaqlarına təcavüzü ilə bağlı, yəni o mərhələdə. Orada əslində onlar bir səngərdə idilər, biri vuruşurdular və biz o lövhəni bizim ədəbiyyatımızda ən yaxşı yazanlardan biri, o birinci hissəni deyirəm. Görkəmli yazıcımız Məmməd Oruçdur. Onun Qara Gözücü, Köçürülmə, Qısa Qapanma trilogiyası var. Onun bir hissəsi məhz Şabdınskinin milli mövqeydə, milli amallar üçün bir sərkərdə kimi xalqı başına yığıb Vedinin azad olunmağı üçün mübarizə apardığı dönəmi əks elətdirir. Və orada bunların əksəriyyəti bir səngərdə bir hədəfə baxırlar. Sadəcə quruluş ki dəyişdi. Diktələr dəyişdi, siyasi konyunktura dəyişdi. Şərtlər də dəyişdi. Şərtlər dəyişdi və orada artıq, bilirsiniz, yanaşmalar fərqli oldu. Baxın, biz Hümmət Təşkilatında bizim bir çox milli liderlərimizi bərabər görürük. Rəsulzadə daxil. Amma sonraki Cumhuriyyətə baxışda fərqli münasibət ortaya çıxdı. Və Nərmanov tarix səhnəsində, deyək də, bir başçı kimi gözə göründü. Ondan sonra bizim ölkəyə, respublikaya rəhbərliyi hökumət başçısı, deyək də, Mircəfər Bağırov idi. Mircəfər Bağırov böyük bir dönəmdə başçılıq elədi. İndi müəyyən səhvləri ilə, düzləri ilə bunlar oldu. Amma yenə torpaqlarımıza münasibətdə mümkün qədər prinsipial mövqə sərgilədi. Yəni ki, Azərbaycanlıların buradan tamam köçürülməsi ilə bağlı. Amma tarix səhnəsindən həmin o konyunktura, o siyasi güc, onu məhz xain, cinayətkar, repressiyaların bir nömrəli banisi kimi tarix səhnəsindən apardı. Amma yəni bir elementar tarixi yanaşma bəsdir biz deyək ki, axı Stalindən icazəsiz bütün bu repressiyalar necə ola bilərdi? Həm də repressiya təkcə Azərbaycanda deyildi ki, bütün o respublikalarda bu repressiyalar aparıldı. İndi bu günləri biz təəssüf ki, elə bir ziddiyyətli dönəmdə yaşayıblar ki, bunlar haqqında biz bir mənalı şəkildə qəhrəmandır deyə bilmirik. Çünki tarix səhnəsindən o obraza uyğun gedə bilməyiblər və belə şəxsiyyətlərimiz də doğrudan azdır. Söhbət təkcə qılınc götürüb getməkdən, düşmən üstünə yürüməkdən getmir. İndi kinodan söz düşmüşkən, məsələn, 90-cı illərdən üzübəri kult filmlərdən biridir də qəhrəmanlıq haqqında, o Cəsur Ürəkmel Gülsanın çəkildiyi. Baxın, orada böyük bir mesaj var. O mesaj nədir? Bu adam bir simptomatik, yəni belə bir impulsla qəhrəman olur. Şəxsi zəmində. Qaçaq olur da, Britaniya krallığından qaçaq olur, İngiltərə krallığından. Amma tarix ətrafı onu yetişdirir, bir sərkərdiyə çevirir və orada çox kritik moment nədir? O bizim də tarixdə zaman-zaman olur. Tarix səhnəsindən
biyabırçı geçsin deyə onu hər şərtdə onu məcbur eləyirlər. Qəddarlıqla, işgəncə ilə qurğular qururlar ki, bu yolundan sapsın, amalından çıxsın. İndi biz bilmirik ki, tutaq ki, William Wallace tarixən o sapmalar yəqin ki, olmayıb. Çünki edama gedib hər halda. Kralın orada, yadınızda hər halda məşhur filmdir də, kralın istədiyi odur ki, bu sonda sınsın. Yenə Montaigne'in nəzəriyyəsinə qayıdırıq ha. Bu sonda sınsın. Sınandan sonra artıq bunu Şotland xalqına qəhrəman kimi, bir mənalı qəhrəman kimi sırmaq çətin olacaq. Yəni onu qəbul eləməyəcəklər. Amma o da onu görünür o missiyasını dərk edir ya da Mel Gibson onu o missiyaya yəni gətirir, məhkum eləyir ki, yox sən dönməməlisən. O axırda yenə freedomda, yəni azadlıq deyib qışqırır. Bax biz amma tariximizdə axtaranda çoxlu belə qəhrəmanlar var bir epizodlarda. Məsələn onlardan biri tipik nümunəsi qaçaqlardır. Qaçaqlar nə hansısa şəxsi məcrada, şəxsi zəmində qaçaq düşürlər, hökumətə asi olurlar, quruluşa. Sonra xalq onu özünə qəhrəman edir. O da biraz məcburiyyətdən, biraz könüllü olaraq o əzilən kütlələrin himayətçisi roluna girir. Ya xəyanətlə öldürürlər, ya bəzilərini deyək ki, sürgündə məhv edirlər. Bəzilərini də, məsələn, Qatır Məmməd kimi sürgündən qaytarırlar. Xüsusi bir antimissiya ilə. O gəldi, cümhuriyyətə qarşı vuruşdu. Bizim ən məşhur filmlərimizdən biri Qatır Məmməddir ki, orada bizim tariximiz və qəhrəmanlarımız necə ziddiyyətlidir. Xudadad bəy Rəfi bəyli kimi möhtəşəm bir şəxsiyyət, milli bir insan ki, onun həbsi də, ölümü də, yəni nümunədir ki, bu adam doğrudan da tariximizin səhnəsindən qəhrəman kimi getdi, əslində də qəhrəman kimi qayıtdı. Yəni qaldı tarixdə. Amma Qatır Məmməd dəstəsində nə bilim Daşınaq da var idi, nə bilim Solçu da var idi, Bolşevik də var idi, Adicə kənd qulduru var idi, kimlə zaman arası düşmüş adamlar idi. Quldur dəstəsi. Amma o heykəl qoyulacaq səviyyədə bizə sırındı. Hətta Rasim Ocaqov gərək o filmi tamamlayır. Bəli. Hətta Ocaqov kimi bir insan, yəni hətta Çuno da hər halda mütəfəkkir idi o adam. O onu xilas eləyə bilmədi. Mən qeyd etmişəm, onu Rasim müəllimə qədər Kamil Rüstəmbəyov çəkməli. Kamil Rüstəmbəyov daha milli ruhlu adam kimi çəkildi və onu uzaqlaşdılar ki, bizə belə Qatır Məmməd lazımdır. Amma bu elə bir... Seyidzadə Rüstəmbəyov, Rafiq Məmməd. Elə bir səviyyəyə gəlmişdi ki, Qatır Məmməd kultu yəni yaradılmışdı suyunu şəkildə. Təsəvvür edin, birinci Qarabağ müharibəsində bizim ən fədakar qəhrəmanlardan biri məcbur, bəlkə də indi küyə düşmüşdü, hər halda da çox dərinə getməyə ola bilsin ki, yəni bir beyninin əhatəsi, düşüncəsi, zihni imkan verməmişdi. O Qatır Məmməd təxəllüsü götürmüşdü. Halbuki missiyalar baxımından, Qatır Məmməd antimissiyaydı, antimilli idi. Bu birisi milli mövqədə vuruşan bir insan idi. Amma sadəcə təbliğat bu cür getmişdi. Mən fikirləşirəm ki, əgər biz bu cür yanaşmasaq, bu qəhrəmanların çoxunda biz dolaşacağıq. Yəni 30-cu illərə gələndəki Gəmlo başqadır, Abbasqulu bəy başqadır, İsmail Kərbəla İsmail başqadır. 18-20-ci illərdəki o məşhur erməni müsəlman qırğını əslində bu daha çox bir tərəfli idi. Ermənilərdən üzübəri gələn təcavüzlər idi. Orada bunların missiyası tamam başqaydı. Sadəcə rejim bunların birini özünə tərəf çəkdi, digərləri düşdülər əks cəbhəyə. Və fikirləşirəm ki, indi biz çətin mühakimə eləyərik ki, onların hansının mövqeyi daha doğrudur. Bəlkə də, məsələn, Abbasqulu bəy Şabdinski fikirləşirdi ki, hökumətin yanında olmaqla bu cəmaatı biraz xilas eləmək olar. Amma onlar da yəqin ki, daha militan davranırdılar və ola bilsin ki, onların da öz həqiqəti var idi. Çox güman ki, belə. Bəs mübahisə doğuran bu filmləri bugün nümayiş etdirməliyikmi? Bu sualın cavabını qısaradım. Sənət dövrün qəhrəmanlarını bizə tanıda bilirmi? Sual ətrafında müzakirəmizə davam etdiririk. Mehriban xanım, əlavələriniz var idi, buyurun. Mən əslində qeyd etmək istədiyim məsələ odur ki, hər hansı bir hadisəni zaman, məkan kontekstindən çıxararaq lokal şəkildə müzakirə eləmək düzgün deyil. Hadisələr məhz baş verdiyi zamandan onu qopardaraq biz indi müzakirə edirsə, bu doğru bir şey deyil. Çünki müstəvi hər şeyi həll eləyir. Hər halda hansısa zaman müstəvisindən biz o qəhrəmana baxırıqsa, onun qəhrəman və yaxud da anti-qəhrəman olduğu bu dəyişkən bir durumdadır. Bu transandental bir yanaşma var. Da ki, 7 oğul istərəmdə Gəray bəyin qəhrəman deyil, yəni düşmən obrazından qəhrəmana çevrilən məqamı var. Çox uğurla həll edilmiş bir şeydir. O finalda kədərli olan o bolşevik və komünist Həsən Məmmədovun oynadığı o obraz. Yəni özünü öldürərək get söylə ki, sən Gəray bəyi öldürdün, qanına qəltan elədin. Yəni bir bəy kimliyinin əslində böyük mesajı idi və əslində o
Arthur Schopenhauer da var, səhv eləmirəmsə, deyir ki, son məqamda əgər sən öləndə düşmənin gözünün içinə baxaraq gülümsəməyi bacarırsansa, o ömrü boyu özünü məğlub hesab edəcək. Və bunu çox gözəl o filmdə bir növ o yenə milli kimliyə gətirirəm. O ərazinin sahibliyi hissi var, milli kimlik var. Gəray bəy bunun o qədər mükəmməl bir təzahürü idi ki, bu gələcəyə ötürülən çox ciddi mesaj idi. Qəhrəman yer dəyişməsi var idi. Sərhədin yer dəyişməsi var idi. Deməli bu zaman müstəvisindən baxanda bəlkə də dünən düşmən idi, amma biz bugün baxanda öz keçmişimizə baxırıq və genetik olaraq kodlarımızı o adamlardan alırıq. Və axırıncı aşırımda o qulaq deyilən bir söz var, qulaqlayıb göndərərlər. Zaman hansı zaman idi? Zaman milli təfəkkürü, milli kimliyi, sahiblik hissi olan hər bir adamı sürgünə göndərmək, nəslini yox eləmək, əsil nəcabətindən döndərilmək mütləqliyi qoyurdu. Sən bütün nəslindən, soyadından, atandan belə imtina etməyə məcbur uydun ki, əyaq üstə qala biləsin. Və o müstəvidən baxanda əlbəttə ki, qəhrəman və yaxud da düşmən çox dəyişkən bir durumda qalır. Bu, ona görə bu filmlərdə bizə illər keçəndən sonra bizdə yaranan təsəvvürlə filmin çəkilən müddətdə qarşılanmağı arasında əlbəttə ki, fərq olmalıdır. Və mən üzr istəyirəm, məhz bu epizodla bağlı əlavə etmək istəyirəm. 7 oğul istərəmdə Qəra bəyin güllələnməsi və Əlisa bəy demişkən Bəxtiyar siqareti çəkmək istəyəndə, ona yaxınlaşıb məktub verəndə rəhmətlik Tağzadəyə sual verirəm. Köpək filmində, onun sonuncu filmində biz bir yerdə işləmişik. Dedim, Tofi müəllim, onu necə sərrast verə bilmisənsə, yəni çəkinmirdin o dövrdə ki, bəs uzaqbaşı kəsərlər. Mən demirəm indi, qulağı necə çəkə bilərlər də hər halda. Belə deyəndi, məsələ burasındadır ki, bu film Komsomol mükafatı almışdı. Və ondan sonra Tofi müəllimə kinematografçıların bəziləri ona komsomolçu deyirdilər, zarafat yana. Bu da buna çox toxunurdu. Belə onda ahıl yaşlarındaydı artıq. Mənə deyir ki, sən elə bilirsən ki, ya bu kino-kino oynamaqdır. Mən ona görə onu sifətindəki o ironiyanı verdim ki, mən də onda çox gənc idim də. Siz gənclər və bizdən sonra gələnlər kino dili ilə münasibətimizi necə göstərməyimizi zamana və zamanda baş verən hadisələrə münasibətimizi bir, görəsiz, iki, öyrənəsiz və bunu göstərmək bacarığına nəhayət malik olasınız. Kinonun dili budur. Təsvirlə danışmaq. Aktor gördüyün neyinədir? Yəni, həqiqətən mimlərlə, faktik, lal mimlərlə mərhum aktorumuz Həsən Məmmədov onu dedi, oxu. Oxuyandan sonra filan kəsə, filan kəsə salam deyirdi. Baxdı, artıq sevinç deyir ki, yoxdur, qalibiyyət yoxdur. Yəni, artıq burada sözə ehtiyac qalmırdı. Yəni, sənətkarın gücü də bundadır, qüdrəti də yəni, bundadır. Yəni, ən vacibi sənətkarlıqdır, bədii keyfiyyətdir. Bədii keyfiyyət güclü olanda Gəray bəy də qəhrəman kimi olacaq və sən ona rəğbət hissin olacaq mütləq. Gözəl aktyor oyunu, gözəl dramaturgiya, rejissor işi. Bütün bunlar hamısı birləşib sənəti yaradır. Amma bununla belə mən hesab edirəm ki, əsl qəhrəman, tarixi şəxsiyyət o ki, tarixdə onun yeri olsun, rolü olsun. Belə adamlarla o qədər də ədəbiyyata ehtiyacı yoxdur, kinoya ehtiyacı yoxdur, yaşayacaqsa var. Bilirsiniz, Əlməlim, bəli, bu çox həssas məqamdır. Burada çox, necə deyim də, dəqiqliyi ilə yarmaq lazımdır. Niyə? Çünki kriminalla İgitliyin arasında çox incə bir pərdə var. Yəni, bir kriminal ünsürə çevrilədə bilərsən, amma həm də bir igit adam kimi ad çıxarda bilərsən. Sadəcə burada etdiyin o igitliyi, göstərdiyin şücayətin məqsədi vacibdir ki, bunu nədən ötürü eləmirsən? Və ona kim necə münasibət bəsləyir? Bilirsiniz necədir? Bax, çar o dövrdə, çar yaxud sovet məmurunu öldürmək sözsüz ki, bir kriminaldır. Və bunu bir məqsəd ola bilər ki, tutaq ki, şəxsi zəmində məhv edirsən də evinə soxulmuş bir adamı. Bu ciddi bir qəhrəmanlıq deyil, təməl insan haqlarından biridir ki, mülkə təcavüzü, şəxsi həyata, cana təcavüzün qarşısını almışsan. Bir də, bilirsiniz, quruluşa tutaq ki, etiraz edirsən, deyək ki, yaxud da indi o miqyas dəyişir də bir kəndinmi, bir obanınmı, bir ölkəninmi bəzən təəssübün çəkməli olursan. Yəni, eyni dərəcədə bu təkcə kriminalla olmur axı qəhrəmanlıq. Məsələn,
böyük bir məmuru olduğun imperiyanın bütün səlahiyyətlərindən, imtiyazlarından istifadə edib, gəlib milli mövqedə dayanmaq və hələ gələcəyi bilinməyən bir cümhuriyyətin qurulmağı üçün çalışmaq özü də qəhrəmanlıqdır. Söhbət təkcə əldə silah vuruşmaqla getmir ki, yaxud o böyük bir ordunun generalı olub gəlib burada hələ qurulacaq bir ordunun generalı olmaq ki, biz o nümunəmiz bizdə var. Yəni Mehmandarov, Şıxlinski və digərləri. Bu birisi necədir? Yəni orada o qədər bir nazik bir xəttdən asılıdır ki bu. Ani bir tərəddüd, ani bir yanılma qəhrəmanı o yüksəldiyi mərtəbədən çox rahatça yerə düşürə bilər. Və mən bir şey deyim ki, ədəbiyyatın mənim nəzərimdə qəhrəman söhbət personajdan getmir, baş personajdan getmir. Ümumiyyətlə belə fundamental bir qəhrəman, belə memorial bir obraz yaratmaq kimi öhdəliyi yoxdur. O öz baxışlarını ortaya qoya bilər. Amma bilirsiniz, bu yaratmaya bilər və hər yaranan da deyim ki, qəhrəman olmur. Sadəcə tarixi şəxsiyyətə münasibətdə ədəbiyyatın necə davranmağı, elə ədəbiyyatın yazıçının özünün də ya qəhrəman, ya antiqəhrəman olmağı şərtləndirir. Ya təhriflə, məsələn, bu günləri çox təəssüf ki, bizim Səməd Vurğun, xalq şairi Səməd Vurğunun da yaradıcı bioqrafiyası ilə bağlı bu ziddiyyətlər var. Məsələn, elementar həyatımıza çox nüfuz eləmişdi də onun misraları, müəyyən şeirləri. Əksər mən hər halda 80-ci illərdə oxumuşam. Oxuduğum Ağdam rayonunun Mərzili kəndində bir stent var idi. 26-ların şəkillərini vurmuşdular. Böyük bir misrasını yazmışdılar Səməd Vurğunun belə açıq. Biz sizdən öyrəndik qəhrəmanlığı. Təsəvvür eləyin. 2000 ilə yaxın qəhrəmanlıq, dövlətçilik, ordu tarixi olan türk qövmü ya Azərbaycan xalqının qəhrəmanlığını gətirib hara sığışdırmışdılar. İndi o stent deyək ki, götürüldü. Amma o misra uğurlu və təsirli, hər halda nə qədər pafosu olsa da... Müxtəlif yerlərdə işlənə bilər. Və indi artıq milli qəhrəmanlarımızı vururlar, mən şahid olmuşam. Biz sizdən öyrəndik qəhrəmanlığı. Eyni qaydada Atilla'nı filanı... Deyirsiniz ki, ədəbiyyat məqsədsiz olmalıdır, ədəbi qəhrəmanlar. Amma görürsünüz mü? Yox, məqsədsiz demirəm, Mehriban xanım. Məqsəd deyirəm ki, ne olub həmişə? Yox, deyirəm ki, o yazıla bilər, sadəcə yanaşma elədi ki, yəni tutaq ki, məsələn də, kimi deyim, məsələn, Qacarı deyək ki, öhdəliyi yoxdur Əli müəllimin ki, onu məhz belə doğrudan da ideal bir qəhrəman kimi versin. İndi amma, yoxdur da, amma Sovet dövründə, əgər dediyimiz həmin o illərdə yaranan ədəbiyyat idisa, onun qarşısında tələb var idi. Dövrünün ədəbiyyatı kolxoz da... üçün, kolxoz yaranması üçün qəhrəman yaratmalı idi. Biz... Proletar, ağıllı proletar qəhrəman yaratmalı idi. Biz böyük ədəbiyyatdan danışırıq da, təkərcik və vitsiyə çevrilmiş ədəbiyyatdan danışırıq. Zamandan konkret bugünkü mövzumuzun konteksində mən elə zamana danışırıq. Daha əvvəldə toxundum ki, bunlar yəni, hamısı şərti məsələdir. Amma yox, ədəbiyyatın öhdəliyi yoxdur. Amma həmişə də olub. Amma həmişə də olub. Çünki yox, zaman məhz yox, o ideoloji işləri, ideoloji işləri elə... onlarla aparırdı. İdeolog, yəni komünist ideologiyasına bu qəhrəmanlar lazım idi. Pavlik Morozovlar lazım idi. Komünist ideologiyası bu qəhrəmanlarla ədəbiyyatın daha çox yox, belə deyək, təbii edirdi. Mən dedim ki, o düzgün yanaşma deyil. Yəni zaman onların heç böyük ədəbiyyatdan. Yəni böyük ədəbiyyatdan gedirsə biz amma konkret bu gündən danışırıq. Bu qəhrəmanlara ədəbiyyat anlayışı da nisbidir. Mən Mehriban xanımla tamamilə razıyam ki, belə götürək, yəni şahid olduğumuz son illərin hadisələrindən götürək. Milli düşüncənin formalaşmasında ədəbiyyatın və sənətin müstəsna xidməti var. Hamının yadında olar, 60-cı illərdə Bəxtiyar Vahabzadənin Gülüstan poeması əl-əl gəzirdi, hamı əl yazmasını paylaşırdı və bizim tariximizin çox mühüm bir dövrü ilə bağlı şuur formalaşırdı. 70-ci illərdə Sabir Rüstəmxanlının ömür kitabı çıxdı ortaya. Əl-əl gəzirdi. Onun dalca dediyimiz kimi, bəli, bu milli düşüncəni formalaşdıran əsərlər ortaya gəlirdi. Mən bayaq bir məqam ağlıma gəldi. Deməli, bu Səməd Vurğunla Məmməd Əmin Rəsulzadə ilə bağlı mübahisələr gedir. Məmməd Əmin Rəsulzadəyə deyirlər ki, Səməd Vurğun səni təhqir eləyibdir, bu cür şeirlər var. Məmməd Əmin Rəsulzadə deyir, yox, səhv eləyirsiniz, o mənim adımı əbədiləşdirib. Mənim adımı onun şeirində oxuyan adam gedib axtaracaq ki, bu Məmməd Əmin Rəsulzadə kimdir? İndi qayıdıram həmin axırıncı aşırım əsəri üzərinə. Axırıncı aşırım əsərində, filmində və Qarı aşırım romanında Fərmən Kərimzadə istəyinə tamamilə nail oldu. Və hər üç obrazın, Kərbəla İsmailin də, Abbasqulun da, Qəmlonun da milli xarakterini yaratmağa nail oldu. Onları milli xarakter kimi ortaya qoydu və milli düşüncəyə yeritdi. Necə ki, sən kimlərdənsən sualını əgər aytmatik sayağı versək, biz dönüb onlara baxacaq.
Bəli. Kimlerden sen kimlerden gelmişsen sual varsa atanın adı kimdir? Donanbaydı. Yani bu yanaşmadan götürsək elbette ki biz dönüp bu adamlara Kərbəla İsmail'e bakacağız. Biz elbette Gəray Bey'e bakacağız. Bak bu da aslında. Tabii ki milli düşünce formaları. Milli kimlik meselesi. Burada dramaturgiyanın özünün de tələbləri var. İş burasındadır ki dramaturgiya tələb edir ki müsbət qahramanda mənfilikləri göstər. Mənfi qəhrəmanda da müsbət elementleri göstərir. Heç bir qəhrəman inandırıcı ola bilməz ki, əgər o absolut olaraq müsbət olsa. Elə şey bütə çevrilir. Bəli, bütə çevrilir, heykəl olur və insanlarda bir identifikasiya yaratmır, bir onu anlamaq olmur. İş burasındadır ki, tarixdə də şəxsiyyətin təzadlı ola bilər. Bu tarixi missiyası müsbətdir, amma insan kimi cəlladdır, əli qanlıdır. Baxır, Jukov Rus xalqının qalibiyyət komandanıdır. Amma Rus xalqının milli maraqları nəzərindən almanlar minalanmış sahələri, inəkləri, məndən traktorlar aparıb zərərləşdirdilərində o sırav əskərləri göndərirdi minalanmış. Və bütün Rakosovski həmişə onu təzadını göstərdi. Rakosovski Sovet əskərini qoruyurdu və ən ağrısız yolla gedirdi. Bu isə bunun üçün insan dəyəri deyilən şey yoxdur. Yəni bəlkə də sabah bir məhşər ayında Jukov məhşər ayında adını qoyacaqlar Cəllad. Amma tarixi şəxsiyyət və yaxud da ki Mişkinaz xanım üçün, Dilbər xanım üçün, Mircə Bağırov Cəlladdır. Amma milli tariximiz üçün o bir mənalı şəxsdir, onun çox böyük yəni xidmətləri olub. Yəni bu cəhətdən mən Seyfəddin bəyin dediyi şeyi biraz yəqin ola bilərsiniz. Tam anlaşım. Yəqin Seyfəddin bəy fərdi müəllif səviyyəsində gerçəkdən heç bir müəllifin, heç bir tarixi şəxsiyyətin bütünü yaratmaq missiyası yoxdur. Və bir də Əli bəyin dediyi kimi bir müəllifin tarixi faktı təhrif etmək hüququ var. Tezisini mən yəqin ki siz demək istəyirsiniz ki müəllifin tarixi faktı istədiyi kimi traktovka etmək. Çünki təhrif 8 noyabr Şuşa azad olub. Bunu faktı şey olmaz. Yəni bu faktı baxanda deyəcəksiniz ki, tarixi faktı təhrif eləyir. Əgər bu sənədli povest sənədli əsər deyilsə, onda edə bilər. Əgər bu sənədli povestdir və sənədli romandırsa, etmək ixtiyarı yoxdur. Mən tarixi fakt məndə necə nəzərdə? Məsələn, tutalım ki, Qacarı təbii ki, o qaçaq öldürməyib. Onun can güdənləri, onun ən yaxın adamları. Qacar orada sən gəlin yaxın 100 ildən aşağı. O qaçaqla, o Eldarla gərək ki, qılınclaşır, vuruşlar, Qacarı o öldürür. Bu tarixi hadisənin faktının təhrif olunmasıdır. Amma mən Səməd Vurğunu qətiyyən qınamıram. O özü istədiyi kimi eləyir və bu əsər də tamaşaçının xoşuna gəlirsə, o öz məqsədinə nail olubdur. Sadəcə bədii əsər yazanda tarixi hadisələr qarşısında müəllifin öhdəliyi o qədər də yüksək deyil. Amma müəllif azaddır bu məsələdə. Əlim, bir məsələ də var. Buyurun. Yəni tarixi, bədii həqiqətlə tarixi həqiqət məlum, sərhədləri məlum. Amma bir məsələ də var. Nə dərəcədə tarixi həqiqəti təhrif eləmək olar? Söhbət tarixi sözü roman janrından gəlir. Misal üçün, üzr istəyirəm. Əgər yazıçı yazsa ki, Qacarı Şuşa qalasında yox, Gəncədə öldürüblər. Bu necə reaksiya doğurar? Tarixi həqiqəti təhrif eləməyə yazıçının ixtiyarı yoxdur. Sadəcə olaraq tarixi həqiqətin skeletini saxlamaq müəyyən əlavələr eləyə bilər, bəziyə bilər, müəyyən obrazlar əlavə eləyər. Amma tarixi həqiqətdən sonra tarixi roman olmaz. Tamamilə doğru deyirsiniz, amma hər şeyin bir həddi var da. Təbii ki, müəyyən çərçivəsində. Təbii ki, müəllif tərif eləyəndə də, tərif deyəndə ki, yəni ki, tarixi hadisəni bir qədər yönümü dəyişirsə, və onu sənətkarlıqla eləyib inandıra bilirsə tamaşaçıya, o öz dəyinə nail olur. Mənim heç yadımdan çıxmır. Azərbaycan jurnalında Ziya Bünyadovun bir məqaləsi çıxdı. Şah İsmail ilə bağlı silsilə romanlar çıxmışdı. O vaxt Fərman Kərimzadənin iki romanı çıxmışdı. Əzizə Cəfərzadə Bakı 1501 çıxmışdı. Ondan sonra Mahmud İsmailovun romanı çıxmışdı. Və bunları hamısını müqayisə eləyəndən sonra yekun vurmuşdu. Tarixi həqiqətə ən çox sədaqətli qalan yazıçı Fərman Kərimzadə. Xuda fərin ki. Dostlar, istəyərdik müzakirəmizin istiqamətini bir də son 30 ilə gətirək. Baxın, Sovetlər dönəmində çox ağır şərtlər altında ancaq bugün müzakirə edəcəyimiz və hər birinizin də biraz öncə vurguladığınız o kodlarla daha aydın oxuya biləcəyimiz sənət əsərləri yaranıbdır. Və ustadlar bizə o mesajları ötürüblər, Rafiq müəllim.
Bugün biz bu qadağaların olmadığı hallarda qəhrəmanımızı necə yaradırıq, necə təqdim edirik və ümumiyyətlə yarada bilirik mi? Filmlərimiz var, seriallarımız var. Bütün bu çəkilən əsərlərdə, filmlərdə, seriallarda biz qəhrəmanımızı yaradıb təqdim edə bilirik mi? Hər birinizin fikrini öyrənmək istəyirik bu məsələyə. Buyurun, sizdən başlayaq. Düşünürəm ki, bu baxımdan iki istiqamət var. Birincisi, dövrün tələbinə görə şuar, çağırış, estetikası, yəni belə deyək də, kino yarananda tutaq ki, bolşevik dönəmində Eisenstein şuarı, çağırış filmləri və s. və s. Eləcə də Azərbaycan kinosunda vardı. Və indi dövr, zaman, hadisələr bunu tələb edir, çağırış. Gənclərimizdə bu vətənpərvərlik hissini yaşatmalıyıq və birbaşa zehinlərə, beyinlərə işləyən ifadə vasitələrinə müraciət etməliyik, montaj üslubuna və s. Bu baxımdan müəyyən filmlərimiz artıq istər bədii filmlərimiz, istər sənədli filmlərimiz son illərdə yaranıb, əlbəttə yetərli deyil və bu kinematografın birbaşa vəziyyəti ilə bağlıdır. Ona ayrılan diqqət, ona ayrılan maliyyə dəstəyi, texnoloji dəstək və s. və s. Əgər diqqət yetirdisə, kinonun istehsalı və yayımı ilə bağlı yeni qurum hələ indilərdə yaranır. İndi inşallah görək bu hansı istiqamətdə davam edəcək bu inkişaf. Və nəhayət baş verən hadisələrə bədii yanaşma. Bu əlbəttə belə deyək pasiv təbliğatdır. Beyinlərə, zehinlərə, qəlblərə işləyən, yadda qalan, daha dərin qatlara daxil olan insan qavrayışının, psixoloji qavrama qabiliyyətinin, insanın, tamaşaçının, seyircinin. Mən düşünürəm ki, bunun üçün baş verən hadisələri emal eləməyi bacarmaq lazımdır. Bu isə zaman istəyir, tələb edir. Nə qədər təqribən, Rafiq Məlim? Mən sizə deyim, fikir verin, İkinci Can Savaşında, savaş başlayanda ilkin dövrlərdə Eisenstein hər halda bu adı kinematografda danmaq olmaz. Bu, Aleksandr Nevski filmini, çağırış filmini eləyir. Kim qılıncla gələrsə, qılıncla da məhv ediləcək. Amma ondan 4 il sonra o artıq psixoloji dram səviyyəsinə gətirir öz yaradıcılığını. İvan Grozny filmini çəkir. Özdə birinci ilə ikinci filmlər arasında, yəni seriyalar arasında çox böyük fərq var. Artıq hökmdarın o belə deyək, üsul idarəsinə bəraət qazandırmır. Əksinə, onun daxili aləminə, onun yaşantılarına, onun psixoloji durumuna diqqət yetirir və onun elə qurbanına çevrilir rejissor. Bu faktdır. Kinematografın tarixi bunu təsdiqləyir. Vaxt keçməlidir. İstənilən yaradıcı insan səhv eləməsin deyə və dəyəri, qiyməti düzgün versin deyə zamana. Yaradıcı insan kimdir? O problemi qaldırır. O problemi həll eləmir. O problemi qaldırır, qabardır və həllini həll edəcək insanlara tapşırır, təqdim edir, onların ixtiyarına verir. Düşünürəm ki, hələ çox müəyyən müddət keçməlidir ki, zaman keçməlidir ki, çox insan, yaradıcı insanlar bunu emal eləməlidirlər, anlamalıdırlar, başa düşməlidirlər və təkcə bütlər deyil, canlı insan obrazları, qəhrəman obrazları yaranmalıdır ki, dankolar olsun və bu dankolar səmimiliyilə, Əlisa mənim demişkən, öz səmimiliyilə cəmiyyəti gəncləri öz ardıca apara bilsin, ona inansınlar. Ancaq biz bu müstəqillik illərində çəkdiyimiz filmlərə baxanda biz Axundovu təqdim eləyə bildikmi kino dili ilə? Biz Hüseyin Cavidi təqdim eləyə bildikmi kino dili ilə?
Yani biz qəhrəmanlar deyərkən təkcə son illər qazanılan zəfər və bu zəfəri qazanan oğulları nəzərdə tutmuruq. Təbii ki, bunun üçün zaman lazımdır. Ancaq təkcə son 30 ildə çəkilən filmlərimiz sayı olmasın 50 film. Gəlin 5 filmi götürək. Biz portret filmlər çəkərkən onu reallaşdıra bildikmi? Reallaşdıra bilmədik və bu ünvanlanmalıdır əlbəttə istehsalatla məşğul olan insanlara. Cəsur ürək. Gəlin onun maliyyəsinə baxın. Fərq çox böyükdür. Birinci hər şey başlayır materialdan, materiala yanaşmadan, ondan sonra ssenaridən, ondan sonra digər yaradıcı insanların o ssenarinin emal prosesindən. Özür istəyirəm, mən bir maraqlı məqama toxundu. O doğru dürüst təhlil edib səhv eləməmək məsələsində bir çox böyük yaradıcı şəxsiyyətlər İndi talib elə gətirib ki, onların imkanı olub öz əsərinə və əsərinin, deyək ki, o qəhrəmanına, yaxud onu həsrlədiyi adama imkanı vaxt baxımından imkan olub ki, yenidən baxa bilsin. Düzdür, o bəlkə də biri eləsi var ki, o səhvi düzəldə bilir. Mən iki nümunə çəkəcəm hər halda fikrimdə var. Məsələn, biz bayaq danışdıq, hər halda bizim ədəbiyyatımızda həm böyük, həm də kifayət qədər tragik bir fiqurdu Səməd Vurğun. Yəni onun dünənki sırağa günkü belə tarix baxımından qısa bir dövr əvvəlin məsələsidir. Səməd Vurğun oradakı Vaqif, Qacar obrazlarına, ümumiyyətlə o hadisələrə o cür yanaşması ilə bağlı peşmanlığın hər halda ifadə eləyib ki, bu məsələ o qədər də belə deyil. Yaxud Əhməd Cavadın Göygöl şeirinə əvvəl bir aqressiv münasibət bəsləyiblər, amma nə qədər ki bəhrələniblər onun həm şeir formalarından, həm ideyalarından, onları da dilə gətirib ki, yox, Göygöllə bağlı şeirlərin hər halda ən yaxşısı Əhməd Cavadın Göygöl şeiridir. Bu da var. Bir də tarixdə də var. Məsələn, bizdən uzaqda. İndi Səməd Vurğun onu hər halda yenidən baxa bilmədi. Hətta Azərbaycan şeirində bəzi detalları rekonstruksiya edirlər ki, obraz yenilənsin. Amma bu da tam, yəni deyək ki, oturmur yerinə. Məsələn, bir məşhur bir fakt da var. Beethoven 3-cü simfoniyanı, qəhrəmanlıq simfoniyasını Napolyona həsr edib. O vaxt eləyib ki, Napolyon Alp dağlarında vuruşurdu, yürüşlər eləyirdi və Avropa dəyərlərinin, belə deyək də, qəhrəmanlığının təcəssümü idi. Hətta şahidlərin qeydləri var ki, hətta katibinin, yəni belə, ki, səhifənin başına yazmış imiş ki, Napolyon üçün deyək ki. Sonra o özün imperator şeydan elədi Napolyon, Beethoven o hissəni cırır və sadəcə adı qalır qəhrəmanlıq. Da Napolyona itaf məsələsini silir. Görürsünüz, zaman buna imkan verdi. O yenidən baxdı məsələyə və dedi ki, bu bütün diktatorlar kimi, yəni bu da başqa bir yol gedir, mən buna əsər həsr eləyə bilmərəm. İmtina elədi o itafdan. Doğrudur, bu yəni Napolyonun da obrazına bir nəsə xüsusi təsir eləmədi, amma Beethovenin ali dəyərlərə münasibətin hər halda ifadə elədi ki, o onun gördüyü qəhrəman Napolyon başqadır. O Bonapart deyil, imperator Bonapart deyil. Mənə elə gəlir ki, bu da biraz tali məsələsidir. Bəxt imkan verməlidir, şans olmalıdır ki, hətta müəyyən İndraq Məlin dediyi kimi, yanılmalar varsa belə qəhrəman münasibətdə, tarixi şəxsiyyətə münasibətdə, onu aradan qaldırsın. İndi amma bunları mühakimə eləmək çətindir, bilirsiniz. Biz nə bilək ki, tutaq ki, Fərman Kərimzadə bambaşqa bir siyasi ideoloji şərtlər altında olsa, mühitdə olsa, o əsəri necə yazacaqdı ki, məsələn, 80-ci illərdə, tutaq ki, 90-cı illərdə Məmməd Oruç dediyim kimi bambaşqa bir rakursdan baxdı və hadisələr orada daha, belə deyək, realdır və bugün üçün daha lazımlıdır. Çünki o milli münaqişə ilə bağlı məsələlərə ehtiva edir. O zaman belə bir sual yaranır. Elə bir ədəbiyyat nümunəsi yaranmalıdır ki, hər zaman aktual olsun. Sözsüz bu bilirsiniz, həm istedad, həm yanaşma tərzi burada rol oynayır. Amma bir də, bilirsiniz, axı biz sənətkarı da, hər halda hər sənətkarı, tutaq ki, burada Bulqakov nümunəsi var, deyək ki, ki, yəni heç bir şərtlərə tabi olmadan, bir neçə epizodik əsəri çıxmaq şərtindən bütövlükdə bir xətt üzrə inkişaf elədi onun yaradıcılığı. Amma ümumiyyətcə götürəndə sənətkar da mühitinin, dövrünün adamıdır, onu elə sıxarsan ki, yenə nəsə qəribədir, Səməd Vurğuna gəlirik, deyir, ehtiyac qulu eylər qəhrəmanı da. Yəni o şərtlər çox sıxanda ya sandıq ədəbiyyatı yaratmalısan, ya Sovet dövründəki kimi dissident olmalısan, belə deyək. Ya da ki, ümumiyyətlə... Yüksək bədii keyfiyyət olacaqsan əsərdə, o həmişə aktualdır. Müasir əsər biz deyəndə nəzərə almalıdır. Bu, yüksək bədii keyfiyyəti olan əsərdir. O həmişə müasir olacaq. Yox, tarixə münasibəti deyirlər, o mənada mən dedim ki, yəni... Mən başa düşürəm. Və bu mənada mən fikrimi bitirmək istəyirdim ki, birinci, hər şey ədəbiyyatdan başlayır. Ədəbiyyatın o nümunələri üzə çıxmalıdır ki, yazılmalıdır ki, sonra rejissorların istinad etdiyi bir belə baz olsun. Bu birinci və sualınıza daha konkret cavab verim.
Əli müəllim bu dəqiqə çox maraqlı bir ssenarisi var. Öz piyesi də var. Artıq yəqin ki çap olunacaq bu yaxınlarda. Bir piyesi də var. Onun piyesinin axırı qaçqın qayıdır nəhayət ki öz torpağına, torpağı şumlayanda o buxarlanan o torpağı iyilir deyir. Şükür sənə eyvah, torpaq bizi tanıdı. Amma təəssüf sinopsis halına salınıb təqdim ediləndə məlum olur ki, bugünkü gün bizə bu cür ümum bəşəri dəyərləri qaldıran, hər zaman gündəmdə qalan məsələlərə toxunan xarakterlərin belə deyək də və kimliyimizi tanıdan film deyil, çılpaq təbliğat vasitəsi bugün bizə lazımdır. Anlayırsınız? Yəni, həqiqətən lazımdır mı? O da lazımdır, bu da lazımdır. Yəni, əlbəttə, bu işi paralel yürütmək əlbəttə, mümkün deyil mi? Amma təəssüf ki, ona görə bir çox kinematografçılar arzu edir ki, kino sərbəst yaradıcılıq qurumuna çevrilsin, sahəsinə çevrilsin ki, bəzən nə edəcəyini özü daha yaxşı bildiyindən onlara xüsusi yer ayrılsın. Onda, bir pulu verən sifarişi də o verir. Əgər pul verən deyirsə mənə, çağırış lazımdır, təbliğat lazımdır, deməli onu eləməlisən. Siz bu da bir mənalı deyil, bu da bir mənalı deyil. Bax, bugünləri, bugünkü zamanımızda doğrudan da tamaşaçılara da çağırış lazımdır. Tamaşaçılar da o məhz müharibədən qazandığımız o qələbənin o eyfariyasını görmək istəyir. Səhnədə də, kinoda da görmək istəyir. Bu tam başqa bir şeydir. Amma Rafiq müəllim dediyi kimi o hardasa, bütün bu təbliğatdan uzaq, düşünmək və əsl ədəbiyyat yaratmaq, əsl sənət yaratmaq biraz başqa şeydir ki, ömrü də uzun olsun, eyni zamanda bizdən kənarda da ona baxan olsun. Tək bəlli öz içim, evimizin içi üçün yox. Baxmayaraq ki, evin içi də çox vacibdir. Öz tamaşaçılarının heç olmasa məhəbbətini qazanmalısan ki, sonra xaricə çıxır. Yəni bizim qəhrəmanımız başqalarının da qəhrəmanına çevrilə bilsin. Eynən sizin çəkdiyiniz nümunə kimi. Yəni ümum bəşəri keyfiyyəti olmalıdır. Mən düşünürəm ki, əslində bu hadisələr yüksək bədii keyfiyyət. Son zaman baş verən, yəni bizim müasir qəhrəman məsələmizə bu mövzuya qayıtsaq, müasir qəhrəmanların bugün tərənnümü üçün doğrudan da böyük zaman lazımdır. Çünki ikinci dünya savaşından sonra ən gözəl filmlər tutaq ki, Əskər Atasıdır, ən yaxşı halda tutaq ki, Belarusiya Vağzalıdır. Bunlar hadisələrdən və yaxud da o qələbə günü mahnısıdır. Hadisələrdən 20 il, 25 il keçəndən sonra yazılıb. Biz elə bilirik ki, elə 46-cı ildə Dem Pobeda mahnısı yazılıb. Yox, elə deyil. Müəyyən o zaman keçməlidir, əlbəttə. Amma bizim situasiyamızda məsələ fərqlidir. Biz müharibəyə dediyimiz bu qələbəyə o qədər yaxınıq ki, bizim əlimiz yanır, o qədər yaxındayıq, dayanmışıq. Ona görə yaratdığımız hər hansı bir əsərlər şuar olan kimi bizi diksindirir. Biz istəmirik, biz şuar istəmirik. Düzdür, əslində bu ideyanı, bu əslində ideyamız odur ki, bu mübarizəni genetik olaraq saxlayaq və davam edəyək. Biz bu əzmi davam etdirmək üçün bunu gündəmdə saxlamalıyıq. Amma bunu biz ədəbiyyata və yaxud da səhnə sərinə çevirəndə bu şuara çevrilir. Amma bugün biz yaşadığımız bu nəslin hamımız, yəni hər birimiz, biz qəhrəmanlığı o qədər yaxından gördük ki, qələbiyə elə toxunmuşuq ki, yaranan hər hansı bir bədii əsər bizi qani eləmir, çünki biz real olaraq müharibənin içində, qalibiyyətin içindəyik. Bugün bu ədəbiyyat istənilən halda bizi qani edə bilməz. Müəyyən zamandan sonra, təfəkkürdən keçəndən sonra, tam üflüyüb, belə deyək, tam təmiz bir obrazda, bir mükəmməl bir məqsədli şəkildə yaranmış istiqamətlə, misiya ilə yaranacaqsa, hə. Amma bugün yaranan hər hansı bir şey bizim real yaşadığımız o hadisələrin müqabilində o qəhrəmanı yaratmaq imkanını verir. Mən düşünürəm ki, əslində məsələyə ədəbiyyat mövzuya düzgün baxmayanda, sənətkarlıq olmayanda, yanaşma tərzi yanlış olanda. Tale elə gətirib ki, bizim cəlb olunduğumuz bu uzun illər boyu olan müharibə, yəni təkcə 30 illi nəzərdə tutmuram, əvvəli var da bunun ki, elə Gəmlo da o naqişələrdən keçib gəlmiş adamdır. 200 il. Bilirsiniz, bu bizdə dövlətlər arası münaqişə deyil də ki, dövlət artıq bu məsələni bitirsin. Bunu qarşı tərəf milli münaqişə, milli qırğın səviyyəsinə çatdırıb, biz də buna qoşulmağa elə bir ki, məhkum olmuşuq. Ona görə də bizim bu dəqiqə, indi biz mövzu deyirik, indi qəhrəmanlıq anlayışımız daha çox belə fokuslanıb da, bu müharibə ilə bağlı fokuslanıb bura. Bilirsiniz,
iki cür yanaşma var da. Bir tutaq ki, Mirzə Cəlilin Kamançasındakı qəhrəman yüzbaşı obrazı var. O, məsələn, incidilmiş, əzizləri öldürülmüş, döyüşçüləri qətl edilmiş bir, belə deyim də, komandirdir, bir əsilzadədir. Və orada bunun əlinə bir erməni əsir keçir. Bu kamançacıdır. Qulaq asır bütün o nifrətinə baxmayaraq, bütün o törətdikləri qırğınlar gözünün qabağındadır. Amma bu bir sənət sərgiləyir və elə təsirlənir ki, deyir ki, erməni, burdan cəhənnəm ol, get, yoxsa səni də öldürərəm, özümü də öldürərəm. Təxminən belə bir şey. Bir qəhrəman yüzbaşı, bax, indi onu biz çevirib layiqincə tanıdanda, o qəhrəman yüzbaşı həm bizim qəhrəmanımız olur, elə adı da qəhrəmandır. Həm də dünyanın harasından baxsan, o çox bizə layiq şəkildə ucada görünür. Amma indi kimsə ola bilsin, hesablayır ki, mən məhz döyüşən bir komandirin, deyək ki, bədii xronoloji salnaməsini yazacağım. Mümkün qədər dəqiqliklə, amma tarix də nə qədər dəqiq yazılır? Biz bədii əsərdən dəqiqlik tələb edirik. Tarixin özü, bax, buradan çıxandan sonra bizim burada yaşadıqlarımızı hərəmiz bir cür xatırlayacaq, yazan da hərə bir cür. Sadəcə oturub baxıb nəticə çıxartmaq olar ki, tarixin elə dönəmləri vardı ki, televiziya, çəkiliş yaxın dövrün işidir də, o dönəmlərdə ümumiyyətlə qeydə almaq yox idi bu məsələləri. Çox nisbidir. Ona görə düşünürəm ki, bilirsiniz, bunu ədəbiyyatı buna məhkum eləmək ki, sən məhz bu cür yanaş. Bu, istənilən halda keyfiyyətli iş ortaya qoyulmaq şansı çox azdır. Amma yenə də deyirəm, istedad və düzgün yanaşma ilə sənətkarlıqla ona da nail olmalı. Amma məsələ təkcə təhkimdən gedmir axı. Müəyyən mənada həmin o dəstək də ədəbiyyatdan gəlməlidir. Təbii, bir dənə qəribə situasiya, üzr istəyirəm, bəlkə də sizin sözünüzə qüvvət. Bax, ikinci Qarabağ müharibəsi. Əskər ideoloji silahlanmasa, güllənin qabağına gedə bilməz. Doğrudur. Bizdə fərarili halı olmadı. Qəhrəmanlıq, xüsusi, fövqəladə bir qəhrəmanlıq göstərdilər. Onlar hansı ideoloji silahla şey eləmişdir? Deyək ki, onlar kinomuz eləmiş. Kinoda nümunə az idi. Bir fəryad filmi idi. Hətta orada əskərlər 11 epizodunu canlandılar. Dolu idi. Dolu idi. Hətta orada drakon obrazının əskərlər özünə ləqəb götürdülər. Qəmlo adını ləqəb götürdü Azərbaycan ordusundan. Deməli, nə qədər qəribə də olsa, poeziya. Yəni, doğru. Bu şəhidlər günündə, Xocalı günündə 10 illiklər boyu bu məktəblərdəki tədbirlər. Amma o indi şəhid olmuş, qəhrəman olmuş, qazi olmuş, 30 yaşlı, xüsusi təyinatlı və s. Onlar 10 yaşı, 10-cu sinifdə, 5-ci sinifdə, 8-ci o şeirlərə qulazıblar. Yəni, bu cəhətdən bizim qalib əsgərimizin ideolojinin silahını aktual poeziya elədi. Yəni, bu ərtə ola bilər ki, əbədi yüzilliklərə qalacaq poeziyamız yox, bu təbliğatı, çağırış poeziyası. Yəni, bu bir taktiki silah idi, amma bir də strateji olmalıdır da. Yəni, taktiki planda bu doğruldur özü. Əbədiyyat üçün strateji belədir ki, yəni, məsələn, biz indi niyə durub tutaq ki, William Wallace-dan start gətirdik? Özümüzün qəhrəmanlarımız var, amma Koroğlu kimi, yenə də o da ziddiyyətli qəhrəmandır. Məsələn, bugündən baxanda Koroğlunun vuruşduğu dairələr əslində balaca, yəni mübahisə doğura bilər. Yəni onun o necə deyim, yürütdüyü xətti hərəkət. Amma biz onu da axı 50-ci illərdə çəkilib deyəsən Koroğlu filmi Hüseyin Seyidzadənin. Axı o dastanın bir qolunun miqyasında olan əsər deyil axı. Mən təxminən belə düşünürəm. Yəni yenə də konyunktur bəzi doğrudur, epizodik planda, taktiki planda nələrəsə nail oluruq, kimlərsə hazırlanır. Amma biz yüksək böyük sənətdən danışırıqsa ki, onu o həqiqəti hamıya qəbul elətdirək dünyada. Onda mənə elə gəlir ki, başqa meyarlar işə düşməli. Əli müəllim, sizin də fikrinizi öyrənmək istəyirik. Baxın, yenə deyirəm, biz bugünün qəhrəmanı deyərkən tək vətən müharibəsində qələbə qazanan əskərin obrazını nəzərdə tutmuruq. Baxın, o qadağalar altında Sovet Azərbaycanının rejissorları hazırladığı, çəkdikləri, təqdim elədikləri filmlər, biraz öncə Mehriban xanımın dediyi kimi, bizim idi. Hər halı ilə dönüb baxanda bizimdir deyə bilirdik. Bəs bizim bugün filmlərdə və seriallarda təqdim etdiyimiz obrazlar nə qədər bizimdir? Əgər kinodan danışırıqsa, bu xeyli çətin məsələdir. Çünki son dövrlərdə Azərbaycan kinosunda bir xaotik bir axtarış meyli var. Və özünü axtarmaq, tapmaq, nəsə eləmək. Bilirsiniz, biz konkret olaraq filmlər görmürük. Son dövrlərdə çəkilən filmləri biz görmürük. Haqqında hərdən nəsə eşidirik ki, hansısa bir festivala gedib, harasa gedib, amma nə biz onu nə YouTube-da görürük, nə ekranda görürük, nə prokatda görürük. Yəni, yoxdur prinsipçi. Olmayan şey haqqında nə danışaq? Yox, var, çatdırılmır. Hər halda mən bilmirəm də. Tamaşaçı kimi mən bunu görmürəm. Görmürəm. Bu filmlər yoxdursa, hansı qəhrəmanlıqdan danışırıq? İstər qəhrəman, istər adədan. Mənim üçün prinsipcə qəhrəman obrazı keyfiyyətlə yazılmış əsərdir. Əsərdə mənim sevdiyim personaj var.
gördüyüm halına yandığım, mənə təsirləndirən, məni nə sözümdə nəsə bir yeni bir nəsə yaradan. Əgər bu yoxdursa, nə qəhrəmandan söhbət gedirik? Qəhrəman deyəndə, təbii ki, mən onu mənada görürüm, qəhrəmanlıq eləyən. Amma bu günləri hər halda mənə təsir eləyən sənədli filmlərdir. Sənədli televiziya filmləridir ki, o yerdə ki, mən bugünkü qəhrəmanlarımızı görürəm, şəhidlərimizi görürəm, bu insanların ağrısını görürəm. Bütün bunları bədii şəkildə vermək üçün həqiqətən çox şərtlər lazımdır. Çox şərtlər lazımdır və həmin şərtlərlə bərabər də vaxt lazımdır. Amma vaxt da öz-özünə gözləməklə vaxt əmələ gəlmir ki, buna doğru getmək lazımdır, buna hazırlaşmaq lazımdır, bunu yaratmaq lazımdır, sifariş lazımdır. Heç olmasa ki, filan, indi müsabiqələr elan olunur, müsabiqələrin nəticəsi bəzən alınmır, çünki keyfiyyətli ssenari gəlmir. Birinci növbədə dramaturgiyadır. Bu dəfə siz münsif üzvüsüz, yaxın yaxşı olarsınız. Ona biz baxacağıq hər halda bu gələcəyin söhbətidir. Amma bununla belə... Vaxtı da çox az qoymuşsunuz. Yəqin ki, o qısa müddətə çox yaxşı ssenarilər möcüz ola bilər. Hazır olan ssenarilər üçün müsabiqə keçirilir. Biz demirik, bir aya ssenari yazın. Adamlar üçün neçə vaxt yazırlar, amma harasa verə bilmirlər. Ona görə müsabiqə elan olunubdur. Hər halda buna doğru bir gediş var, buna görə bir çalışma var. Amma yenə də deyirəm ki, bu sistemli bir məqam yoxdur. Və ümumiyyətlə... Alınacaq, alınmayacaq. Bilirsiniz, çox çalışırıq, çox danışırıq. Və Rafiq Məllimgil kino konsepsiyasında hazırlayıblar. Kinematografçı ittifakları, iki ittifak var. Çalışırlar, müsabiqələr elan olunur. Amma təəssüf ki, ortalığa hələ ki, heç də çıxmır. Və bu təəssüfləndirici bir şeydir. Və yaxud da çıxır damar arasında çatmır. Ola bilsin. Bir dənə kinoda deyil, teatrda da bu eynən problem var. Çünki Şuşa ilə bağlı müsabiqə elan edilir. İnanırsınız, təqdim edilən əsərlərin dramaturgiya demək mümkündürsə, səviyyəsi o həddədir ki, yəni mümkün deyil oxumaq. Yox, yəni o adamlar ömründə piyes oxumayıb, onu yazıb göndərənlər. Yox, hərdən də elə bir ad soyad dayanır ki, təəccüblənirsən. Bu adam yazıb bunu. Hə, yəni böyük təəccüb yaranır. Yaranmır. Bax, ədəbiyyat məsələsi də belə problem yaranır, təbii ki. Hər halda müsabiqələr çox olmalı, yaxşı ki, o müsabiqələr var. Bir dənə qəhrəmanlıq anlayışı sözünü işlətdi Seyfəddin müəllim. Mənə qəribə, maraqlı gəldi ki, gerçəkdən bizim yəni gələcəkdə duran 21-ci əsrdə indi missiyamızdan biri odur ki, qəhrəmanlıq anlayışını artıq hərbi qələbə anlayışından çıxardaq. Yəni, məsəl üçün, Cəbiş müəllim obrazı bu qəhrəman obrazdır, bu missiyasını xəyanət eləməmiş obrazdır. Və yaxud da ki, bizim bu 2-ci Qarabağda müharibəsində Şuşanın fəthi qəhrəmanlıq idi. Amma əzim, qələbə, tankın altına girmək qəhrəmanlıq olduğu kimi təmkin göstərmək, ruhi qələbə daha vacib. Yəni, mən yəni ki, bu 21-ci əsrdə bizim sənətin missiyası həm də olmalı ki, ruhi, əqli qəhrəmanlıqları biz önə çəkək. Yəni ki, təksə qılınc və s. belə cəngsevərliklə yanaşı, ruhi, psixoloji və intellektual qələbələrin nümunələri və qəhrəmanları olmalıdır ortada. Yoxsa biz 21-ci əsrdə biz qalib gəlir. İndi hərbçilik qəhrəmanlığın yenə də yeri var. Amma əsas ucu texnoloji müharibədir və fiziki qəhrəmanlıqdan daha çox intellektual qəhrəmanlıq lazımdır. Və sözün qüvvəti və mənim sözümün qüvvəti. Bunun üçün vaxt lazımdır. Bizim Cəbiş müəllim və digər filmlər, görün, müharibədən sonra 20-30 il keçəndən sonra, emal prosesindən sonra ekran təcəssümünü tapdı. Biz bunları dərk eləməliyik. Zaman keçir, dərk eləyib, düzgün dəyər verib, onları bədii obraz səviyyəsində ekrana çıxarırıq. Çünki biz onu təkcə tamaşaçının hökmünə vermirik. Tamaşaçıda bu və digər ovqatı formalaşdırmaqla yanaşı müəyyən nəsil yetişdiririk. Özümüz onu anlamalıyıq ki, anladaq. Gələlərin içərisində ağrı da var, kədər də var, faciələr var. Əlbəttə. Axı, hər bir şəhidin öz faciəsi var. Biz hələlik bunlar haqqında danışmırıq. Bunlar haqqında bəlkə danışmağın bəlkə yeri deyil bu saatları. Amma bununla belə, axı, yenə də deyirəm ki, qələbə İçərisində çoxlu ağrılar var. Piyanoçu filmini yadımıza salaq ki, bilirsiniz, müharibə haqqındadır. Amma insan taleyidir, insan faciəsidir. Ən vacib olan insandır. Qəhrəman biz deyəndə qəhrəmanlıq eləyən yox. Ancaq elə sadə bir insan Cəbiş müəllim özü bir qəhrəmandır da. Əsərin qəhrəmanıdır və bu qəhrəmanın biz ağrılarını göstərməliyik. Axı, biz çox gözəl bilirik ki, o qələbədən sonra hansı faciələr də hələ baş verir o döyüşüb gəlmiş insanlar arasında. Onların öz ağrıları var.
Mən indi demək istəmirəm, intihar hadisələri olur. O dəhşətləri görmüş, sonra gəlib reallıqla üz-üzə oturanda o nələr keçirdir, nələr hiss eləyir. Bax, ədəbiyyatın materialı budur. Və bunun üçün gəlmək üçün də təbii ki, çox şey lazımdır. Mən dedim, çox şey lazımdır ümumi şəkildə. Siz dediniz ki, niyə bu qəhrəmanlar tutaq ki, bir başqa mövzularda ola bilərdi, adlarını çəkdiniz ki, bəs bunlar niyə yaranmadı? Missiya bəlli olmalıdır, məqsəd bəlli olmalıdır. Sadəcə, belə deyək, film tamaşamı deyim, yaxud kimisə həyat və yaradıcılığını göstərmək deyil, bəlli məqsəd üçün yaradılmalıydı o işlər. Bəlli konkret hədəf olanda o hədəfə doğru getmək üçün ideoloji güc lazımdır. Ən ciddi müharibə hansı müharibədir? Səssiz müharibədir. İdeoloji işdir. Bax, o ideoloji işlə tamamlanmış iş ortaya çıxmalıydı. Sadəcə tərənnüm deyil. O tərənnümlər bizi bax, o məqsədimizdən və izafi xərclərdən və yaxud da beyhudə zəhmətləri aparıb çıxardırdı. Əzim əlim, hədəflərimiz necə olmalıdır ki, biz öz qəhrəmanlarımızı tanıdaq və tanıyaq? Mən burada deyilənlərlə o mənada razıyam ki, yenə mahiyyətcə onun üzərinə gəlir ki, müharibənin fəlsəfəsi ədəbiyyata gətirilməlidir. Onda böyük ədəbiyyat yaranır və məlum düz deyir, hazır ki, dövr çağırış daha doğrusu dövrüdür və bu cür əsərlər ortaya gəlir. Bayaq Mehriban xanım dedi, mən onu biraz başqa şəkildə demək istəyirəm. Doğrudan da bizim indiki nəsil, insanlar bu müharibə haqqında çəkilən filmləri qəbul eləməyə hazır deyirlər. Bu nəyə görə? Bilirik ki, ədəbiyyatdır, sənətdir, bunlar hamısı həyatın təqlididir. O həyatın içindən çıxan insanlar, o müharibəni görən insanlar, o müharibənin təqlidini qəbul eləyərmi? İnkasını istəyir. Eləyə bilmir. Bəli. Çünki real içində olubdur. Bugün bu insan buna hazır deyil. Sabahki insan buna hazır olacaqdır. Zaman gərək. Doğrudan da elə general romanı nə vaxt yarandı? Müharibədən bir 20 il sonra yarandı. Yəni Şolokovun insanın taleyi nə vaxt yarandı? Bunlar hamısı müharibədən bir zaman keçməlidir. Və tələsmək də lazımdır. Zaman özü sifarişini verəcək. Zaman özü əsəri gətirəcək meydana. Zaman öz yazısını yetirəcəkdir. Yəni, biz çox tələsirik, amma buna tələsmək lazım deyil. Təbii ki, bu vətən müharibəsini istəyir, birinci Qarabağ olsun, ikinci Qarabağ müharibəsində bizim möhtəşəm qəhrəmanlarımız olubdur. Yəni, onların taleyini fərdi şəkildə öyrənəndə görürük ki, bu insanlar vətən naminə, azadlıq naminə, ərazi bütövlüyü naminə hər şeyə gediblər. Və heç vaxtda nə özlərini, nə sağlamlıqlarını düşünməyiblər. Bu, böyük bir qəhrəmanlıqdır. Bu, bəlkə də bundan sonra Azərbaycan xalqı 100 il üçün Azərbaycan xalqına kifayət eləyir ki, bu qəhrəmanlıq bu xalqı ayaq üstə saxlasın. Qəhrəmanlarımız tükənmir və Əzim əlim dediyi kimi bu qəhrəmanları tanıtmaq üçün zamana ehtiyacımız var. Və